Hazırda istərdik ki, elə forumumuz ilk olaraq şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad etməklə başlayaq. Ardından isə Azərbaycan Respublikasının dövlət himni səsləndiriləcək. Təşəkkür edirik hər birinizə, çox sağ olun və beləliklə bizim forumumuz başlayır. Forumumuzda açılış nitqi üçün təşrif buyuran dövlət rəsmilərinə də xüsusi təşəkkürümüzü bildiririk. Çünki sizin iştirakınız da bizim üçün bir dəstəkli motivasiyadır və vurğulayaq ki, bizim forumumuz artıq 2013-cü ildən keçirilir. İndiyə kimi keçirilən forumlarda ümumilikdə 250-dən çox spiker və moderatorlarımız, həmçinin 3000-dən çox şirkət əməkdaşları iştirak ediblər. Və bugünlə bağlı 3 panelimizin mövzusunu diqqətinizə çatdıraq. Data və istehlakçı davranışı, çevik marketing strategiyaları, rəqəmsal marketing panelləri üzrə 3 moderatorumuz, ümumilikdə isə 10 spikerimiz öz təcrübələrini, biliklərini bizlə bölüşəcəklər. Foyədə siz sponsorlarımızın və tərəfdaşlarımızın stendlərini gördünüz. Təbii ki, onlarla yaxından da tanış ola bilərsiniz. Elə bizlə bərabər olan tərəfdaşlarımızdan biri Marlab şirkəti. Forumumuzun iştirakçılarının hər birinə şirkətin istənilən təliminə 20% endirim tətbiq edəcək. Təbii ki, bundan da faydalana bilərsiniz. Qarşıda bizi çox maraqlı bir proqram gözləyir və bizlə bərabər olan sponsor tərəfdaşlarımızı istəyirik ki, adlarını sadalayaq və onlara da təşəkkürümüzü çatdıraq. Tədbirimiz Başkent Restoran və Şirinyatlar evinin sponsorluğu ilə keçirilir. Təşəkkürümüzü bildiririk sponsorumuza. Tərəfdaşlarımız haqqında da sizə məlumat verək. Tədbirimizi səhnə tərtibatı üzrə tərəfdaşı olan AdMedia Reklam Agentliyinə təşəkkürümüzü bildiririk və AdMedia şirkəti artıq neçə illik ölkəmizdə bir çox uğurlu və nüfuzlu layihələrə imza atır. SMS dəyərləndirmə tərəfdaşımız Qmeter şirkətinə, rəqəmsal platforma tərəfdaşımız Adviat şirkətinə, çöl reklamları tərəfdaşımız Brand Media şirkətinə, çap promo reklam tərəfdaşımız Creatime şirkətinə, Creatime reklam və poliqrafiya sahəsində öndə gedən şirkətlərdən biri olaraq artıq 13 ildən çoxdur ki, istehsalçı kimi fəaliyyət göstərir. Sayt tərəfdaşlarımız da var. Proton şirkətinə, Arenda Az şirkətinə, reklam tərəfdaşımız Max Group Plus şirkətinə, Logix şirkətinə, Mutfakçı şirkətinə, Fijinsoft şirkətinə, Hazır Cavab platformasına, Event Magics beynəlxalq
platformasına, New Line reklam şirkətinə, Nan Akademiyə, Marlab şirkətinə, Karpavit şirkətinə təşəkkürümüzü bildiririk. Şirkətin köməyi ilə siz internet saytınızın 50 olan istifadəçilər, o cümlədən epilepsiya, disleksiya, görmə qabiliyyəti məhdud, kognitiv pozğunluğu olan istifadəçilər üçün nəzərdə tutulmuş funksionallıqla təmin edə bilərsiniz. Tədbirin saytı da bu funksionallığa uyğunlaşdırılıb və bizə hazırda məlumat üçün bildirək ki, canlı izləyən izləyicilərimiz də var. Onlara da salamlarımızı çatdırırıq. Məhz sponsorlarımız və tərəfdaşlarımızın dəstəyi ilə biz bu yayımı bax belə gözəl şəkildə hər kəsə çatdıra bilirik. 3 ay ərzində mediada tədbirlərimizin işıqlandırılması üçün bizlə bərabər olan media tərəfdaşlarımız, New Media, Bizim Yol Info Az, Report Az, Marja Az, First News Az, Oku Az, Operativ Media, İqtisadiyyat Az, Araz FM Biznes Mərkəzi Verilişinə, Media Fabrikinə, ARB Televiziyasına və Baku TV-yə təşəkkürümüzü bildiririk. Gəlin, alqışlarla ümumilikdə bir təşəkkürümüzü onlara ünvanlayaq. Çox sağ olun və bizlə bərabər olan rəsmi qonaqlarımıza bir daha təşəkkürümüzü bildiririk. Çünki onlar bizlə bərabərdir, bizim üçün bu dəstəkdir. Və hazırda elə forumumuzda iştirak edən Milli Məclisin deputatı Mahir Məlim Abbaszadəni sizin alqışlarınızla səhniyə dəvət edəcək ki, öz dəyərli fikirlərini bizlə bölüşsün. Buyurun. Hörmətli dostlar, mən sizin hamınızı salamlayıram. Hamınıza bundan sonraki iş fəaliyyətinizdə uğurlar arzulayıram. Bugünkü forumun təşkil edənlərin hər birinə öz təşəkkürümü bildirirəm. Xüsusilə də məni buraya dəvət etdiklərinə görə ki, fikirlərimi bugün sizinlə bölüşəcəm. Mən elə gəlir ki, bundan sonra keçiriləcək bu forumlarda, bundan əvvəlki forumlardan fərqli olaraq bu forum sizin hər birinizin xatirində, yaddaşında silinməz izlər buraxacaq. Ona görə ki, 2024-cü il keçirilən bu forum ilk dəfə olaraq Azərbaycan dövləti tərəfindən Müzəffər Ali Başkomandanımız İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın bütün ərazisində dövlət müstəqilliyimiz və suverenliyimizin bərpa olunduğu bir il kimi qeyd olunmaqdadır. Və mənə elə gəlir ki, bu il məhz keçirilən bu forum sizin qarşınızda bundan əvvəlkilərdən fərqli olaraq ciddi çağırışların olduğunu bir daha sizin özünüzə çatdıracaq. Ciddi çağırışlar ondan ibarətdir ki, Azərbaycan bugün regionumuzun ən qüdrətli, güclü dövləti olması ilə bərabər, amma həm də bizim dövlətimizin və hökumətimizin qarşısında işğaldan azad olunan ərazilərdə bərpa quruculuq proseslərini sürətlə həyata keçirtmək, infrastruktur layihələrini həyata keçirtmək, bu ərazilərdən uzun müddət məcburi köçkün düşmüş, ölkə rəhbərinin qeyd etdiyi kimi ağır sosial-psixoloji vəziyyətdə yaşamış keçmiş məcburi köçkünləri öz ata-baba yurtlarına qaytarmaq, xüsusilə daimi qaytarmaq, orada bunlara iqtisadi həyat bəxş etmək, sosial həyatını gücləndirmək və bu nöqteyi nəzərdən bugün siz burada iştirak eləyən Azərbaycanın çox sayılıb seçilmiş gənclərinin də üzərində böyük məsuliyyət düşməkdədir. Azərbaycan torpaqları işğaldan azad etdikdən sonra yeni bir çağırış həm də ondan ibarətdir ki, biz müharibədə qələbə əldə etdikdən sonra təxminən İranla 130 kilometrlik sərhədlərimizi, Ermənistanla təxminən 440 kilometrlik sərhədlərimizi 30 illik işğaldan azad etdikdən sonra həm də Azərbaycanın qarşısında ciddi sərhəd və təhlükəsizlik məsələləri öz həllini tapmalıdır. Təbii ki, sərhədlərə təhlükəsizlik, əgər bir tərəfdən Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi işlərdən asılıdırsa, amma bir digər bir tərəfdən də biz uzun müddət yaşamadığımız sərhədlərə qayıtmalı və o sərhədlərdə yaşamalı, yaratmalı, eyni zamanda dağılmış iqtisadiyyatı bərpa etməliyik. Bu nöqteyi nəzərdən yenə siz gənclərin üzərinə çox böyük bir məsuliyyət düşməkdədir. Azərbaycan dövləti bu ərazilərdə iqtisadiyyatın əl çatanlığını və hamı üçün sərfəli olmasını təmin etmək məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin təqdimatına əsasən Milli Məclisdə işğaldan azad olunan ərazilərdə iqtisadiyyatın canlandırılması və yeni iqtisadi imkanların yaradılması ilə bağlı qanunlar qəbul etmişdir. Təbii ki, biz zaman-zaman ölkəmizdə aparılan iqtisadi islahatların qanunvericilik bazasının formalaşdırılması istiqamətində Milli Məclis öz işlərini bundan sonra da davam etdirəcək.
Amma yenə deyirəm ki, yeni çağırışlara uyğun olaraq biz də öz işlərimizi yeni qaydalarda qurmaqdayıq. İşğaldan azad olunan ərazilərdə, həm Qarabağ iqtisadi rayonunda, həm Şərqi Zəngəzur iqtisadi rayonunda sənaye məhəllələrinin salınması, kənd təsərrüfatı ilə bağlı yeni layihələrin həyata keçirilməsi, qanunverici bazanın formalaşdırılması, ciddi vergi güzəştləri və vergi tətirlərinin təmin edilməsi, dövlət sosial müdafiə ödənişlərinin dövlət tərəfindən subsidiyalaşdırılması ilə bağlı qanunun qəbul edilməsi, bu ərazilərdə fəaliyyət göstərəcək insanların əmək haqlarına, digər ərazilərdə fəaliyyət göstərənlərə fərqli olaraq üstünlük əmək haqlarının verilməsi ilə bağlı olan məsələlər öz həllini tapmışdır. Ən yaxşı halda isə bunun qanunverici bazası formalaşdırılmışdır. Buna görə bugün Azərbaycanda fəaliyyət göstərən sahibkarların qarşısında duran əsas məsələ işğaldan azad olunan ərazilərdə bundan sonraki iqtisadi fəallığının artırılması və bu ərazilərdə yeni iqtisadiyyatın formalaşmasıdır. Hesablamalar da göstərir ki, biz işğaldan azad olunan ərazilərdə ciddi şəkildə iqtisadi islahatları həyata keçirərək, bütün iqtisadi imkanlarımızdan istifadə edərək iqtisadi həyatı canlandıra bilsək, bu bütövlükdə indiki Azərbaycan iqtisadiyyatının təxminən 20% böyüməyinə gətirib çıxaracaq ki, bu da çox ciddi çağırışlardır. Məsələn, mənim xatirimdədir, biz müharibəni 44 günlük vətən müharibəsi yeni bitən zamanları Ermənistanın İqtisadiyyat Naziri bəyanat verirdi ki, indiyə qədər Ermənistanın taxılı olan ehtiyaclarının təxminən 65%-ni Qarabağ iqtisadiyyatı ödəyirdi. Görün, bizim 30 il müddətində işğal altında olan torpaqlarda həm torpağımızın, həm təbii sərvətlərimizin, fauna və floramızın dağıdılması bizə nə qədər ziyanlar vurubdursa, biz bundan sonraki mərhələdə bu ərazilərdə ciddi iqtisadi imkanları qiymətləndirərək tarixin və Ermənistanın əli ilə bizə vurulmuş bu ziyanların da həm də aradan qaldırılmasına fəal iştirak eləyə bilərik. Mən bu təşkilatı, bu tədbirlərdə iştirak eləyərkən həm də Azərbaycan gənclərinin bu ərazilərdə görəcəyi işlərlə bağlı ciddi çağırışlarını görəndə və istəklərini görəndə sevinirəm ki, yaxşı ki, belə bir gənclik formalaşmaqdadır. Bu gənclik bir tərəfdən Azərbaycan ordusu sırasında Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə əgər torpaqları işğaldan azad etməkdə yaxından iştirak edibsə, indi də bu gənclik bu ərazilərdə qurmaq, yaratmaqla bağlı ciddi çağırışlara adekvatlığını göstərməkdədir. Bir məsələni də xüsusilə də sizə qeyd etmək istəyirəm ki, bu təşkilatın, bu tədbirin təşkilatçıları ilə biz uzun müddət işğaldan azad olunan ərazilərdə müəyyən fəaliyyətləri həyata keçirməkdəyik. Və mən inanıram ki, bundan sonraki bu fəaliyyət də davam etdiriləcək. Çünki artıq bu il, 2024-cü il ilk dəfə olaraq Qarabağ Universiteti fəaliyyət göstərəcək. İlk dəfə olaraq məhz Qarabağdan 30 ildən sonra təhsil müəssisələrindən Azərbaycan gənclərinin səsi gəlməyə başlayacaq. Mən inanıram ki, burada iştirak edən gənclərimiz və bu işdən məşğul olan bizim çox hörmətli dostlarımız məhz 2024-cü ilin sentyabrından başlayaraq Qarabağda, Xan kəndində, Şuşada, Zəngilanın Ağalı kəndində, Laçında, bu il Kəlbəcərə köç olmalı, Kəlbəcərdə fəaliyyət göstərəcək təhsil müəssisələrində, orada fəaliyyət göstərən, orada təhsil alan Azərbaycan tələbələrini unutmayacaq, onların ən yaxşı nümunələrini, onların ən yaxşı işlərini çəkib bütün ictimaiyyətə göstərəcəklər. Mən bundan sonraki fəaliyyətinizdə sizin hər birinizə uğurlar arzulayıram. Tədbirin təşkilatçılarına təkrar-təkrar təşəkkürlərimi bildirirəm. Minnətdaram sizə, uğurlar olsun. Sağ olun. Təşəkkür edirik Mahir müəllim. Çox sağ olun. Qarabağ mövzusunda lazımı mesajları ötürdüyünüzə görə, o mövzunu çox gözəl şəkildə bizə danışdığınıza görə sizə təşəkkürümüzü bildiririk və elə söhbət Qarabağımızdan düşmüşkən onu da vurğulayaq ki, biz az öncə də bir neçə video çarxı gördük, hazırda da ekranda biz onu görürdük. Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi tərəfindən görülən işlərlə, layihələrlə, tədbirlərlə bağlı tez-tez biz çox maraqlı video çarxları görürük və hazırda da bir video çarxımız var. Ona görə də hər birinizin diqqətini ekrana yönəltməyini xahiş edəcəyik.
Təbii ki, biz video şərhdə Qarabağa qayıdışla bağlı bir neçə hissəni də gördük. Hər qayıdışı eşidəndə hər birimiz qürur duyuruq, sevinirik. Televiziyalarda bu xəbərləri, sosial şəbəkələrdə sevə-sevə paylaşırıq. Çünki Qarabağımız dirçəlir, Qarabağımız artıq həyat qayıdıb, orada xoş günlərə şahidlik edirik. Hazırda elə səhniyə öz dəyərli fikirlərini bizlə bölüşmək üçün dəvət edirik. Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədrinin müşaviri Nəsimi Nərimanova. Gəlin alqışlarla onu səhniyə dəvət edək, öz dəyərli fikirlərini bizlə bölüşsün. Hörmətli tədbir iştirakçıları, hörmətli qonaqlar, hər birinizi təmsil etdiyim qurumun adından və şəxsən öz adından səmimi qəlbdən salamlayıram. Əslində, şənbə günü buradakı zalı bu qədər peşəkar insanları bir yerdə görmək həm də marketingin önəmini və əhəmiyyətini göstərir ki, onlar öz tətil günündən, onlar öz istirahət günündən taviz verərək bu tədbirdə iştirak edirlər. Əslində, biraz əvvəl bizim izlədiyimiz rolikdə bizim müharibədən əvvəlki dövrdə hərbi vətənpərvərlik aksiyalarının məcmusu idi. Biz həmin aksiyalarda öncə vətən dedik, hər şey Qarabağ üçün, əskərə salam sədası, Qarabağ Azərbaycandır nidası ilə cəmləşdik, birləşdik və bugün artıq Qarabağdayıq və bugün artıq qələbənin ünvanındayıq. Sözsüz ki, hal-hazırda icra olunan Böyük Qayıdış Dövlət Proqramı həm maliyyə tutumuna görə, həm fəaliyyət istiqamətləri üzrə həcmcə böyük və önəmli bir tədbirlər toplusudur. Və bu Böyük Qayıdış Proqramında da sözsüz ki, komitənin də öz rolu və icraçı olduğu fəaliyyət istiqamətləri və tədbirlər var. Onlardan burada sizinlə əlaqəli olan bir bəndi istərdim ki, səsləndirim. Həmin bənd bizim təbliğat və təşviqat və marifləndirmək bəndidir ki, hansı ki, geri qayıdan əhalinin təbliğatı, təşviqatı və onların marifləndirilməsidir. Əslində, mən bu kürsüdən istifadə edərək həm də buradakı peşəkarların öz töhfəsini bizdən əsirgəməməyini istəyəcəm. Və hətta təşkilatçı tərəfdən xahiş edəcəm ki, əgər kimsə öz töhfəsini vermək istəyərsə, biz onlarla birgə bizim komitədə və yaxud da təyin olunan hər hansı bir yerdə görüşərək bu tədbirlərin müzakirə edilməsini, bu tədbirlərə birgə necə töhfə verə bilər, onları müzakirə etmək istəyərdik. Təbii ki, bu ola bilər kooperativ sosial məsuliyyət çərçivəsində olsun, ola bilər dövlət özəl tərəfdaşlığı çərçivəsində olsun. Yekunda bizim məcburi köçkün başladığı dövrdə Azərbaycanda demək olar ki, hər 7 nəfərdən biri məcburi köçkün idi. Bugün isə artıq hər 10 nəfərdən biri öz doğma torpağına qayıtmağa hazırlaşan və məcburi köçkün həyatı yaşamış sakinləridir. Onun üçün yerdə qalan 10-10-9 Azərbaycanlının da necə deyirlər, bir sosial məsuliyyətidir, bir necə deyirlər, onun da bir töhfəsini biz görmək istəyərdik ki, biz bu qayıdışı birgə necə təşkil edək, birgə necə daha da səmərəli, daha da irəli götürə bilək. Belə bir tədbirə təşkilatı dəstək verdiyimiz üçün qürur duyuruq, iftixar hissi yaşayırıq və sözü çox uzatmadan bilirəm ki, gün ərzində sizi çox maraqlı panellər gözləyir. Sizə bu forumda uğurlar arzulayıram və belə bir tədbirə təşkilatı dəstək verdiyimiz üçün də ayrıca fəxr hissi keçirdirəm. Çox sağ olun, təşəkkür edirəm.
Biz sizə təşəkkür edirik həm dəyərli fikirlərinizə və iştirakınıza görə. İndi isə forumun təsisçisi Rafiq Unaltayı sizin alqışlarınıza səhnəyə dəvət edəcək ki, forumla bağlı öz dəyərli fikirlərini bizlə bölüşsün. Buyurun. Əziz dostlar, hamınızı xoş gördük, xoş gəlmişsiniz. Həqiqətən də həftə sonu öz dəyərli zamanınızdan ayırıb gəlib iştirak edirsiniz. Təşəkkür edirik. Burada çox gözəl çıxışlar oldu, dəyərli sözlər səsləndi. Mən çox vaxtınızı almadan qısa bir iki nöqtəyə toxunmaq istəyirəm. Bildiyiniz kimi bu forum artıq 9-cu dəfədir keçirilir və bu zalda bu forumun ilk təşkilatçıları da əyləşib, ilk spikerlərindən də var. Düz 11 il öncə, 2013-cü ildə biz bu yola bir hobbi olaraq başladıq və ilk keçirdiyimiz tədbir bugün bizim ana işimizə çevrildi və biz bu ötən 11 il ərzində 2013-cü ildə başladığımız ilk forumdan fərqli olaraq artıq 50, bu hal-hazırda MMF 2024 51-ci bizim tədbirimizdir. Biz hal-hazırda biznesin 20 fərqli istiqaməti üzrə il ərzində tədbirlər təşkil edirik və bu tədbirlərdə il ərzində 10 mindən çox Azərbaycan şirkətlərində çalışan şəxslər iştirak edir. Mənim yadıma gəlir, harca illər öncə bir yazı oxumuşdum, daha doğrusu bir hekayə oxumuşdum. 1908-ci ildə Tərəqqi jurnalında Üzeyir Hacıbəylinin Biz necə iş görürük adlı bir hekayəsi var. Buna el arasında fil hekayəsi də deyirlər. Hətta bu hekayəndən ilhamlanaraq biz öz agentliyimizin adını o vaxt fil agentliyi qoymuşduq. Deməli, bu hekayənin məğzi nədən ibarətdir? Orada bildirilir ki, qərbdə və yaxud inkişaf etmiş cəmiyyətlərdə insanlar sisan düzəltdilər, sonra keçi düzəltdilər, sonra at düzəltdilər və nəhayət filə gəlib çatdılar və fil boyda işlər görməyə başladılar. Amma biz o dövrdə yatırdıq. Sonra birdən ayıldıq ki, bəs biz də fil boyda işlər görmək istəyirik, necə eləyək? Və başladıq fil düzəltməyə. Fil düzəltdik, quyruğunda yarımçıq qaldı, xortumunda yarımçıq qaldı. Başa düşdük ki, yox, bu fil birdən-birə olmayıb deyə. Biz bunu belə rahat düzəldə bilməyəcəyik. Başladıq at düzəltməyə, at da alınmadı. Ondan sonra biraz aşağı düşdük, keçi, o da alınmadı. Və gəldik elə o inkişaf etmiş cəmiyyətlərin ilk başladığı yerdən sican düzəltməyə. Deyir, elə sicanı düzəldib bitirmişdik ki, aramızdan bir pişik çıxdı, o sicanı yedi. İndi bu satirik bir hekayədir, amma bu hekayənin çox böyük bir mənası var. Bəlkə də hələ də aktualdır, amma bu hekayə o vaxt mənə çox böyük təsir eləmişdi və mən başa düşdüm ki, biz mütləq nöqtədə ilk başdan başlamalıyıq, elə özümüz mariflənmədən, oxumaqdan, təhsildən başlamalıyıq və biz öz fikirlərimizi paylaşmalıyıq. Və 2013-cü ildə Azərbaycanda ancaq xarici tədbirlər keçirilirdi, bahalı və o tədbirlərə çox böyük pullar ödəyərək xarici şirkətlərin nümayəndələrini dinləyirdik və onların təcrübələrinin Azərbaycan üçün açıq desəm heç çox da ciddi bir faydası olmurdu. Amma biz o ərəfədə təcrübəmizin az olmasına baxmayaraq Azərbaycan şirkətlərində çalışan dəyərli insanları bir araya toplayıb özümüzün fikirlərini paylaşmaq qərarına gəldi. 2013-cü ildə bizim devizimiz biz paylaşırıq idi. Həqiqətən də o gün bugün elə ancaq o işi görürük. Biz iddia etmirik ki, kimlərəsə bu tədbirlər vasitəsindən nəsə öyrədirik, nəyin necə olmasını izah etməyə çalışırıq. Biz sadəcə öz fikirlərimizi paylaşırıq və bu fikirləri dayanmadan davamlılıq şərtdir deyib ta 2011-ci ildən bu tərəfə paylaşmaqda davam edirik. Mən sizə bir qısa yekun məlumat verim. Burada əlimdə gördüyünüz kitablar var. Bugün fəxr hissinlə demək olar ki, demək bu tədbirlər vasitəsində biz başa düşdük ki, Azərbaycanda bəli, görüntü var, dijitallaşma, videolar, amma kitab həmişə kitabdır. 2000 ildir bu kitab heç bir texnologiyaya məğlub olmayıbsa, bundan sonra da məğlub olması çətin məsələdir. Ona görə də 2015-ci ildə Azərbaycan biznes mühitində yazan, iqtisadi sferada yazan hər kəsin yazılarını Facemarkas platformasında toplamağa başladıq. 2015-ci ildə başladığımız bu yolda bugünün marketingi seriyası adını verdik və o seriyanın bugün 5-cisi çap olunub. Bu əlimdə gördüyünüz kitabda hal-hazırda bir ay öncə
Tias Press nəşriyyatı tərəfindən çap olunub və burada 38 müəllifin 140 yazısı yer alır. Bu adamların hər biri Azərbaycan şirkətlərində çalışır, öz fikirlərini, gördükləri işləri bu kitabda qələmə alıblar və eyni zamanda onu da bildirim ki, bizim bundan əvvəl də 4 seriya çıxmışdı 2015-dən bura. Misal üçün, siz bunu görə bilərsiniz. Bu 3-cü seriyada 42 müəllifin 115 yazısı var. 4-cü seriya 700 səhifəlik bir seriyadır. 68 müəllifin 243 yazısı var. Yəni, bəlkə də təvəzzökarlıqdan uzaq olar, amma qeyd edeyim ki, bu müddət ərzində Azərbaycan biznes sektorunda əli qələm tutan hər kəsin yazısı burada var. Hətta mən eşidəndə ki, artıq universitetlərdə, elmi işlərdə bu kitablara istinad edirlər, bu kitablardan alıntılar var, tələbələr müraciət edir. Mən buna çox sevindim və hesab edirəm ki, biz öz məqsədimizə çatmışıq. Bu gün çox əminliklə deyə bilərik ki, 2015-ci ildən, yəni son 10 ilin ölkə biznes marketing arxivi bu kitablarda cəmləşib və bu da gördüyümüz işlərin təkcə həmin anda qalmasına xidmət eləmir. Eyni zamanda bundan sonra illər ərzində də fikirlərimizin ötürülməsinə xidmət eləyir. Mən fürsətdən istifadə edib həmin burada yazısı çıxan dəyərli spikerlərə burada zalda dəyərləşib onlar. Onların hər birinə təşəkkür edirəm. Daha fərqli bir ənənəmiz də var. O ənənə də ondan ibarətdir ki, biz artıq tədbirləri ancaq tədbir xatirinə deyil, eyni zamanda onun nəticələrinin təkcə özəl qurumlar deyil, həm də dövlət qurumları arasında da kommunikasiyasına nail olmaq istədik və bizim keçirdiyimiz bir forumlardan biri vergi müasibatlıq zirvəsi olmuşdu və biz o zirvənin bütün çıxışlarını sinxron yazıya tökdük, daha sonra onu icmallaşdırdıq və daha sonra əlimizdə gördüyünüz bu kitab formasına saldıq. Və bütün dövlət orqanlarına, vergilər xidmətinə və aidiyyəti, sahə üzrə aidiyyəti bütün qurumlara göndərdi ki, baxın, biz belə bir tədbir keçirmişik, bu tədbirdə bu fikirlər səslənib, bizim görmək istədiyimiz işlər, təkliflər bundan ibarətdir və çox sevinirəm ki, rəğbətlə də qarşılandı. İnşallah bu tədbiri də eyni qaydada biz kitablaşdıracaq. Mən sonda tədbirin bütün iştirakçılarına uğurlar arzulayıram, spikerlərimizə uğurlar arzulayıram. İllərdir səy göstərirlər, illərdir bizim dəvətimizi qəbul edirlər. Bayaq aparıcımız da qeyd elədi ki, indiyənə qədər bu tədbirdə 250-dən çox spiker iştirak edib. Təkcə onu qeyd edeyim ki, bu MMF 2024-də ümumi 50 spiker var. Yəni biz ilk dəfə 3 günlük formata, hibrid formata keçdik. Dünən 9 saatlıq canlı yayımız yekunlaşdı. 3 moderator, 15-ə yaxın spikerin iştirakından çox maraqlı mövzular müzakirə olundu. Bu gün də eyni ilə fiziki görüşlə günün sonuna kimi biz davam eləyəcəyik. Təşəkkür edirəm, xoş seyirlər. Təşəkkür edirik, Rafiq müəllim, çox sağ olun. Ümidvarıq ki, hər kəs belə forumlardan faydalanacaq, yararlana biləcək və məlumat üçün bildirək ki, Facemark və Phil Agency tərəfindən ölkəmizdə bir çox uğurlu layihələr, forumlar, tədbirlər gerçəkləşib, həmçinin bir sıra dövlət layihələrinin də icrasında uğurlu işlərə imza atıblar. Panellərimizə başlamamışdan öncə sizə məlumat üçün bildirək ki, 13:00-a qədər ilk panelimiz davam edəcək, sonra biz nahar fasiləsinə ayrılacaq, ardından isə növbəti panellərimiz davam edəcək və QR kodları skan etməklə siz moderator və spikerlərimizə suallarınızı rahatlıqla ünvanlaya bilərsiniz. Və biz ilk panelimizə başlamamışdan öncə keynote spikerimiz, Endorfin şirkətinin təsisçisi Orxan Kərimovun səhniyə dəvət edəcəyik, onun təqdimatı olacaq. Gəlin, bərabər izləyək. Thank you.
siz hazırda Endorfin şirkəti tərəfindən çəkilən ən qabaqcıl şirkətlər üçün video şərhləri izlədiniz. Daha ətraflı Orxan bəy danışacaq. Buyurun. Salamlar, xoş gördük. Hər birinizi salamlayıram. 6-cı gün burada görmək sizi həqiqətən xoşdur. Və eyni zamanda bizi onlayn izləyənləri salamlayıram. Bugün əslində çox həyəcanlıyam. Ona görə ki, 10 aydan çoxdur üzərində çalışdığımız bir markanın, əslində bu bizə çox doğmadı, mənim uşaqlığımın klubu, Neftçi futbol klubunun ilk dəfə formasını, ilk forması ilə əslində sizin qarşınızdayam. Və ona görə həyəcanlıyam ki, bu hər hansı bir logo dizaynı deyildi mənim üçün. Bu, mənim uşaqlığımın klubudur və bəlkə də bir xəyal idi ki, bir gün bu klubun logosunu, bir gün yox, 20 ildir ki, artıq dəyişmirdi. Bu, bizə nəsib olub. Bu, həqiqətən mənəvi olaraq çox güclü bir duyğudur. Ona görə bunu sizinlə paylaşmaq istədim. Bugün bu brendinq haqqında danışmayacağım, çünki sosial mediada kifayət qədər danışır. Bugün bizim yəni əslində təqdimatımın əsas mövzusu, gördüyünüz kimi, ingiliscə çox gözəl səsləndirdi, o şəkildə də saxladım. Problemlərinizi sevin və problemləri eyni zamanda sevgi ilə həll edindi. Deməli, bizi hansı hal-hazırda hansı risklər gözləyir, hansı risklərlə dünyada üzəyik, həm qlobal olaraq, həm də lokal olaraq. Onun üzərindən biraz danışmaq istəyirəm. Biraz gəlin detallara, rəqəmlərə baxaq. Hazırda Dünya İqtisadi Forumunun açıqladığı rəqəmlərdə, daha doğrusu detallarda top 5 rəqəmləri görürsünüz ki, dünya hal-hazırda hansı problemlərindən üz-üzədir. Təbii ki, ən böyük problemimiz hal-hazırda ekstremal hava şəraitidir və bunun bərabərində gələn suni zəkanın, suni intellektin gətirəcəyi problemlər, qaynaqlanan problemlər və digərlər deyirəm. Çünki bu ikisi bu dəqiqə bəşəriyyəti, dünyanı, həm də ölkəmizi ən böyük təhdid edən problemlərdəndir. Baxdığımız zaman, yəni daha yaxın gələcəkdə bizi hansı problemlər və qlobal risklər gözləyir? Siz görürsünüz ki, yaxın 2 il ərzində dezinformasiya, hansı ki, suni zəkanın yaratdığı bir dezinformasiya bizi gözləyir və yenə ekstremal hava şəraiti və ictimai qütbləşmə və bunun bərabərində bir top 10 riski çıxardıb sizin qarşınıza gətirdim bugün. Və o növbəti 10 ildəki ən böyük problem əslində biraz əvvəl dediyim yenə qlobal istiləşmə və süni zəkanın problemləridir. Bəli, bu problemlər əslində burada mən ekstremal hava şəraiti, qlobal istiləşmə ilə bağlı çox danışmayacağım. Çox əslində biraz şanslıyıq ki, bu il COP29 Azərbaycanda keçirilir və ölkəmiz BMT-nin mən deyərdim ki, ən önəmli tədbirinə ev sahibliyi eləyəcək. Burada əyləşən markalar, agentliklər, brendlərə sözüm olan ibarətdir ki, bu tədbirin bir parçası olsunlar və maksimum səviyyədə zero carbon emission və yaxud carbon footprintlərini azaltmaq üçün indidən əllərindən gələn əlsinlər. Çünki bu dünyanı, bu ölkəni biz uşaqlarımız üçün daha yaşana bilər bir yerə çevirməliyik. Keçən həftələrdə Kan Yaradıcılıq Festivalında indi AI haqqında öz fikrimi bildirəcəm və mən əminəm ki, bu günlərim AI haqqında da çox danışılacaq, ona görə kiçik bir slaytla bu hissəni tamamlamaq istəyirəm. Keçən həftələrdə Kan Yaradıcılıq Festivalında bir sessiyada oldum. Əslində bu da çox şanslı bir məqam idi. İlk dəfə Elon Musk'ı orada canlı bir şəkildə izlədim və WPP CEO-sunun Mark Reed'in bir sualı var idi. Əsas suallardan biri Elon Musk'a. Elon Musk bilirsiniz, yəni ki, dünyanın ən məşhur şirkətlərinin qurucusu, co-founder-dur. Orada əslində X-in, yəni Twitter'ın CTO-su olaraq çıxış edirdi, amma təbii ki, Tesla, Neuralink, SpaceX və
ortağı olduğu OpenAI'ın köhnə ortağı olduğu OpenAI'ın haqqında sualları cavablandırdı. Sual bundan ibarət idi. Yəni AI süni zəka ilə bağlı bizi nə gözləyir? Düşüncəsi bunun üzərinə idi ki, 10-20% ilə bizi fəlakət gözləyir. Amma 80% bəşəriyyət, bütün dünya bunun faydalarını görəcək. Yəni hal-hazırda bilirsiniz artıq robot istehsalına da keçib. Və düşüncəsi bu məsələ idi ki, gəlin bardağın dolu tərəfindən baxaq. Gəlin bütün dünya, bütün media əslində 20% üzərinə gedir. 10-20% üzərinə, amma 80% üzərindən danışan yoxdur. Gəlin bunun haqqında danışaq. Və onun proqnozu yaxın 10 və 20 ildə dünyada 20 milyard robotun olacağı və bu bizim bütün günlük həyatdakı işlərimizi edəcəyi və rifah səviyyəsini yüksəltmək yönündədir. Əgər dünyanı qlobal istiləşmədən saxlaya bilsək, qoruya bilsək. Və süni zəka ilə bağlı növbəti önəmli bir sual verildi. Çünki orada reklamçılar və marketinqçilərin olduğu bir belə deyim, festivaldır. Dedi ki, bəs yaxşı, süni zəka bizim yaradıcılığımızı, incəsənətimizi, musiqimizi əlimizdən alacaqmı? Biraz düşündü və dedi ki, bəli. Sualın davamı buydu. Bəs bu neçə il sonra baş verəcək? 5 il, 10 il, 20 il? Mən də bir yaradıcıyam və bu məni də qorxudur. Dedi ki, gələn il. Əslində, bu hər hansı bir insan deyildi, bu Elon Musk'dır və hələ də süni zəkaya kifayət qədər investisiya eləyir və böyük ehtimal OpenAI-dan ayrıldıqdan sonra öz yeni şirkətini quracaq. Və bəli, bu artıq çox yaxındır. Amma yenə də Elon Musk demiş, gəlin məsələnin bardağın dolu tərəfindən baxaq. Hal-hazırda qarşınızda BMT-nin 2015-ci ildə bütün üzv olan ölkələri ilə birlikdə hazırladığı Sustainable Development Goal, yəni dayanıqlı inkişaf məqsədlərini görürsünüz. Əslində, bu məqsədlərin, bu tracklərin, track deyəcəm, içərisində daha alt trackləri var və bu problemlər dünyadakı bütün markaların, bütün yaradıcıların həll etməyə istədiyi və toxunmaq istədiyi tracklərdir, problemlərdir. Biraz daha, yəni demirəm ki, hansı ki bu problemlər bizdə yoxdur, amma növbəti slaytda, indi gördüyünüzdə, daha çox bizə toxunan trackləri saxlamağa çalışdım. Mən bu il Endorfin 10-cu ilini qeyd edir və deyərdim ki, biz bu yola çıxdığımızdan, çıxdığımız andan etibarən hər zaman markalar ilə olan iş birliyimizdə hər hansı kiçik bir problemi həll etməyi, bu dizayn bir problemi ola bilər, bu ümumi ölkəmizdə bizi risk təşkil edən bir problem ola bilər, hər hansı bir problemi həll etməyə qarşımıza məqsəd qoymuşduq və bunun üzərində çox ciddi işləyirik. Çünki düşünürəm ki, bugün bizim içərisində olduğumuz problemləri, çox sevdiyim bir söz var Leo Burnett'in, yaradıcılıqla dəyişdirə bilərik. Çünki yaradıcılıq yaradıcılıq insanların davranışını dəyişdirmə gücünə malikdir. Və bu yaradıcılığımıza artıq bundan sonra AI bizim əlimizdən almadan dünyamızı daha yaxşı bir yerə, ölkəmizi daha yaxşı bir yerə gətirməkdə istifadə edəcəyik. Bizim forumumuzun da ana mövzusuna uyğun olaraq mən istədim geri qalan, belə deyim, çıxışımın geri qalan hissəsində bir neçə təcrübəmi sizinlə bölüşüm, təcrübələrimizi sizinlə bölüşüm. Və bu təcrübələrin içərisinə biz son bir il ərzində gördüyümüz üç önəmli bir layihə haqqında bir növ sizə hesabat verəcəm. Və bu layihələr bir neçəsi artıq tamamlanmış və davam edən layihələrdir. Azərsel və Azərbaycan Cüdo Federasiyası ilə birlikdə etdiyimiz üç layihə. Əslində, bir il öncə bu layihələrə seriya şəklində, belə deyim, başladığımız zaman, biraz əvvəl göstərdiyim tracklərdən ilhamlanaraq,
biz problemlər üzərindən getdik. Gender bərabərliyi onun sərisindəki erkən evlilik, hansı ki sevindirici nəticələri var, 18 yaş problemi, söz verirəm layihəsi, hansı ki məktəblərdə bullyingə qarşı yenə son zamanlar dünyanın ən böyük problemlərindən biri buydu və narkomaniya ilə bağlı doğru yol budur layihəsi. Sizə söz verirəm layihəsi haqqında danışmaq istəyirəm. Söz verirəm layihəsini biz keçən il həyata keçirdik və burada qolumda da olduğu kimi bir biləklik var. Hansı ki, biraz əvvəl Reels-də də gördünüz. Bizim buradakı məqsədimiz nə idi? Bullying çox geniş bir məfhumdur, fundamental bir problemdir. Narkomaniya kimi, erkən evlilik kimi və digərləri kimi. Və məktəblilərə, idman klublarında biz necə fərq yarada bilərik və uşaqları necə bir anti-bullying, yəni qısnamaya qarşı klubuna çəkə bilərik? Bir klub yaratdıq. Anti-bullyingçilər klubu, yəni bullyingə qarşı yamçılar klubu və onlara bir biləklik hazırladıq və bir sertifikatla onu mükafatlandırırdıq. Və təbii ki, onların kumirləri olan, onların böyük, daha yaşca böyük, kimdən ki ilhamlanırlar, o insanları seçdik. O insanların vasitəsilə təbliğata başladıq və çox sağ olsun Cüdə Federasiyasının əməkdaşları da tam-tamına 32 məktəb və klubları gəzərək tam olaraq 6000-dən çox uşaq söz verdi, oxudu, onlara verilən sertifikatı və imzaladı ki, mən bullyingə qarşıyam. Növbəti layihəmiz hal-hazırda davam edən bir layihədir zaten. Bunu da bir çoxunuz bu görmüşsünüz, gördünüz. Yenə çox önəmli bir problemdir bu problem. Ölkədəki son zamanlar daha da vüsət alan metamfetaminə qarşı əslində hazırlanmış bir layihədir və onun təbliğatı və yayılması ilə bağlı mübarizəyə bir dəstək layihəsi idi. Layihənin mənə görə ən əhəmiyyətli, təbii ki, bütün layihələrdə olduğu kimi çarpıcı tərəfi onun nəticələridir. Daha bir neçə gün əvvəl Beynəlxalq Narkomaniya ilə Mübarizə günündə 720 nəfərin, hansı ki, o həssas zonalardan, deyim, cüdaya yazılması ilə bağlı bilgi aldıq və bu hər keçən gün artır. Buradakı əsas önəmli məsələ müraciət həddindən artıq çoxdur. Sadəcə insanları düzgün bir şəkildə yönləndirib onları cüdaya yönləltməkdir. Bu dəqiqə Azərsel və Cüda Federasiyası da hal-hazırda bunun üzərində ciddi işləyir. Keçən ilin ən əhəmiyyətli və şəxsən mənim də öz kariyeram üçün ən dəyər verdiyim və qürurlandırdığı layihələrindən biri Qızlar Ağ Yaraşır layihəsidir. Qızlar Ağ Yaraşır layihəsinə verilən reaksiya möhtəşəm idi. Həqiqətən, yenə də burada direct marketingin rolu çox önəmli idi və biz burada əslində iki brəndin partnershipliyinin necə nəticələri gətirib çıxarda biləcəyini göstərdik nümunə olaraq. Problem və brief bundan ibarət idi. Azərbaycanda deməli erkən evlilik problemləri var, gender problemi var və eyni zamanda bununla yola çıxaraq qızların sayısı cüdoda cəmi 5% təşkil edirdi. Cəmi 5% təşkil edirdi və bu əslində federasiyanı ciddi narahat edirdi. Bu problemləri birləşdirib biz nə edə bilərik dedik. Və gəlin, istəyirsiniz, bunu təqdimatın report videosunda birlikdə tanışılaq. Zamanı, dünyasını dəyişən 15 yaşlı yeniyetmə qızın evində. 13 yaşlı qızla xalası oğlu 17 yaşlı oğlanı nişanlayıblar. Thank you.
videonu görmüşsünüz. Qızlara ağ yaraşır. Doğrudan da qızlara ağ yaraşır. Qızlara ağ yaraşır. Əziz dostlar, sizin Çox sağ olun. Həqiqətən çox qürur verici məqam ondan ibarətdir ki, biz layihəyə başladığımız andan etibarən dövlət və qeyri-dövlət qurumları ilə görüşlər içərisində idik. Yəni, layihənin bir görünən, bir də icebergin görünən, görünməyən tərəflərində olduğu kimi. Və məqsəd təbii ki, qanun dəyişikliyidir. Və sevindirici hal ondan ibarətdir ki, dünən Milli Məclisdə artıq üçüncü oxunuşda qərar artıq qəbul edildi və biz artıq nəinki bir yaş qəpi var idi, hansı ki, bu su istifadə edilirdi erkən evliliklərdə və ən əhəmiyyətlisi bunun bərabərində də qohum evliliyi ilə bağlı problem də artıq öz əksini tapdı və mən düşünürəm ki, bundan daha, yəni qaydalar bir cəmiyyəti formalaşdıran ən önəmli qaydalar və qanunlardır və biz buna nail olduq. Və son olaraq bu şəkili göstərmək istəyirəm sizə. Bu da bir neçə gün əvvəl Tovuzdan gəldi. Bizim qızımız artıq daha bir il deyil ki, o cüdoya qoşulub. O artıq fəxri kürsüdədir. Çox sağ olun, təşəkkürlər. Təşəkkür edirik, çox sağ olun. Biz tədbirimizdə, forumuza başlayanda video şərhləri gördük, Laçının görüntülərini gördük. Yəqin ki, Xocası Film Kreativ Studiya haqqında da eşitmişsiniz. Laçınımızdadır, möhtəşəm bir studiyadır və onun elə direktoru, kinorejissor Amil Amalı da bizlə bərabərdir. Gəlin, onu da sizin alqışlarınızla səhniyə dəvət edək. Hər bir kəsi salamlayıram və qürur duyuram ki, işğaldan azad olunmuş ərazilərdə yeni qurulan studiyanı təmsil edirəm və təqdimatını edirəm. Studiya haqqında qısa məlumat vermək istəyirdim ki, Xocası Film 26 avqust Laçın şəhər günündə Cənab Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva tərəfindən açılışı olunub. Studiyamız Xocaz sözünün mənası Xocaz dağının adından götürülüb. Laçındakı tarixi əhəmiyyəti və mənəvi ruhu özündə əks elətdirən bir Xocaz dağıdır. Və Xocaz dağı fərqli rakurslardan insan təsvirinə bənziyir və biz də bu insan təsvirini əsas simvollardan biri kimi götürmüşük. Çünki həm filmlərdə, həm sənət aləmində insan faktoru ən önəmli metaforalardan biridir. Maddi texniki bazamız 3,5 hektarlıq ərazidən 1000 kvadrat metrlik pavilyonumuz var, 200 kvadrat metrlik inzibati ofis binamız və 10 otaqlı 500 kvadrat metrlik Xocaz otel artıq avqustun 1-dən fəaliyyət göstərəcək. Bir neçə başlıca fəaliyyət sahələrimiz var ki, ən əsas bayaq da vurguladım, audiovizual mərkəz kimi fəaliyyət göstəririk. Burada bədii və qısa metrajlı filmlərin çəkilişi, həmçinin reklam çəkilişləri, bundan başqa yaradıcılıq studiyası kimi, həmçinin gənclərə aid sərgilər, ateliyələr və digər kurslar nəzərdə tutulub.
Bugünə kimi artıq 10 aydır fəaliyyət göstəririk. Bir neçə layihələrə imza atmışıq. 10 ay olmasına rəğmən. Onlardan Arılar və Adamlar tam metrajlı bədii filmidir ki, Mədəniyyət Nazirliyi və Azərbaycan Respublikası Kino Agentliyi tərəfindən qrant layihə alıb və filmin çəkilişləri hal-hazırda hazırlıq dövründədir. İkinci böyük layihəmiz Qarabağ Qubernatoru sənətli filmidir ki, filmin çəkilişləri artıq yekunlaşıb və post-production dövrünü yaşayır. Bundan başqa YouTube layihəmiz var, Qarabağ News. Gündəlik Qarabağdakı informasiyaları nəzərə çatdırmaq üçün bir layihədir. Bundan başqa Ege Universiteti ilə birgə deməli memorandum imzalamışıq və Turan Beynəlxalq Film Festivalının estafeti Laçın şəhərinə ötürülüb və payız aylarında həmin festivalın keçirilməsi nəzərdə tutulur. Bundan başqa silsilə docu-fiction filmlər və gələcəkdə Laçın televiziyasının bir bazası kimi Hoças film inanırıq ki, ümidlərimizi doğrulacaq. Bundan başqa ən böyük layihəmizi xüsusilə bilirəm ki, marketoloqların diqqətini cəlb edə bilər və bir neçə burada investisiya imkanları da var ki, onu vurğulamaq istəyirəm. Filming in Qarabağ, belə deyim, yerli və xarici film istehsalçılarını, reklam şirkətlərini Hoças filmlə tərəfdaşlıq, əməkdaşlıq eləməyə çağırır. Burada bizim həm 10 il vergidən azad olduğumuz üçün burada həm vergi faizləri aşağı olacaq və demək olar yox dərəcəsindədir və istənilən, belə deyim, həm reklam şirkətləri ilə, həm film şirkətləri ilə müqaviləmiz olarsa, onlar avtomatik vergidən azad olunacaqlar. Və biz bütün Filming in Qarabağ layihəsində bütün logistika, bütün portal icazələrinin alınması və Qarabağın istənilən nöqtəsində çəkiliş imkanlarını nəzərdə tutur. Və bu paketlərin içərisində bizim pavilyonun, 1000 kvadrat metrlik pavilyonun ərazisindəki bundan sonraki təqdim elədiyimiz dekorların sifarişi və eksteriyer çəkilişləri üçün Qarabağın istənilən naturasından istifadə kimi imkanları var. Bir neçə investisiya imkanları var ki, demək olar ki, bunu Filming in Qarabağ layihəsində vurğuladım. Və daha bir investisiya imkanı ilə sizi tanış eləmək istəyirəm ki, hal-hazırda Hoças Film kinostudiyasında texniki maddi baza da biraz çətinlik var, amma bəlkə aranızda belə bir investisiya eləmək deyə bir şey ola bilər ki, məşhur brendlər var ki, həm reklam çəkilişlərində, həm kino çəkilişlərində istifadə olunur. Ari Alexa, Redvan, Rod, Zinhaizer səs avadanlıqları ki, onların alışında bizə yardımcı olsaz, həm alışdan gələn alışdan və alışdan sonrakı mərhələdə yenə də 10 il vergidən azad olduğumuz üçün həmin texnikanın arendiyasından belə deyim qazanclıq əldə edə bilərsiniz. Və unikal satış təkliflərini də demək olar ki nəzərinizə çatdırdım. Bu da gördüyünüz kimi pavilyonumuzdaki dekorlardır ki, bunu daha çox reklam çəkilişlərində görürsünüz. Bizim 200 kvadrat metrlik xromaki sahəmiz, helikopterimiz, təyyarəmiz, həbsxanamız və elmi fantastik filmlər üçün nəzərdə tutulmuş laboratoriyamız var ki, həmin laboratoriyanı da asanlıqla başqa bir studiya çevirmək olur. Bu Hoças film indiyənə kimi 10 ay müddətində bəzi tərəfdaşlar olmuşdu ki, onların loqosudur və sizi də tərəfdaşlığa, əməkdaşlığa dəvət edirəm və ümid edirəm ki, Laçın şəhərində sizi qarşılamaq və bu xidmətlərin göstərilməsində kömək olmaq mənim üçün
qürurlu olar. Telefon nömrəmiz də burdadır. Qeyd edə bilərsiniz. Tədbirdən sonra da yaxınlaşa bilərsiniz. Tanış olmağa şad olaram. Sağ olun, çox sağ olun. Təşəkkür edirik, çox sağ olun Amil və inanırıq ki, tezliklə elə həmin Hocaz Film Kreativ Studiyada da Qarabağımızı, qəhrəmanlarımızı tanıdacaq filmlər də çəkiləcək və biz də onları sevə-sevə izləyəcəyik. Uğurlar arzulayırıq hər birinizə və beləliklə biz forumumuzun ilk panelinə başlayırıq. Əminik ki, bu panelin başlanğıcını alqışlarla qarşılayacaqsınız. Alqışlarımızı daha da məncə gürültülü edə bilərik, daha ucadan o alqışları səsləndirək. Və beləliklə, data və istehlakçı davranışı adlı ilk panelimizə başlayırıq. Panelin moderatoru PRF Ödəniş Sistemləri şirkətinin həm təsisçisi və icraçı direktoru Türkan xanım Fərzəliyevanı səhniyə dəvət edəcək və həm panellə bağlı, həm də spikerlərlə bağlı məlumatı bizə o çatdıracaq. Xoş gəlmişsiniz. Salamlar, hər birinizi xoş gördük. Bu günləri, əslində, Milli Marketing Forumunun ikinci günüdür. Dünənləri çox maraqlı onlayn 3 dənə panel oldu. Çox həvəslə izlədik. Bugün isə ilk offline gündə, ilk paneldə olmaq çox sevindiricidir. Və bugün biz sizinlə, dəyərli həmkarlarımla birlikdə data və istehlakçı davranışlarından danışacağıq. Və bunun üçün mən istəyərdim ki, kürsüyə yox, daha doğrusu panelə, BrandUp Marketing və Design Agentliyinin təsisçisi və eyni zamanda Fox Optica marketing, şirkətinin marketing direktoru Tamerlan İsmailovu dəvət edeyim. IS şirkətinin direktoru Xəqani Səfərov və Azərsel şirkətinin baş marketing direktoru Mərd Başar. Səsim gəlir yəqin ki. Hər birinizi xoş gördük. Dünənləri çox fərqli və çox maraqlı təhsillə bağlı, kreativ və marketing kommunikasiyalarına bağlı olan bir panellər oldu. Bugün isə biz sizinlə data və istehlakçı davranışlarını, anlayışlarının müxtəlif sənayələrə, sahələrə necə dəyişdirdiyindən danışacağıq. Məqsədimiz əslində bu dataya əsaslanan dünyada bizneslərin inkişaf etməsinə təsir edə biləcək təsirli strategiyaların və innovativ həlləri üzə çıxarmaq olacaqdır. Bizim çox datamız toplanır və əlbəttə hamınıza maraqlıdır ki, bu datalar hara gedir. Bundan biraz danışacağıq və ona görə də suallarınızı hazır eləyin. Və Milli Marketing Forumunun bu ilki şüarı bilik təcrübədə tamamlanırdı. Ona görə elə ilk dataya tam keçid eləməmişdən əvvəl bir kitab tövsiyəsini verəcəm və çox istəyərdim ki, hər kəs bu kitabı oxusun və oradan bir sitat gətirmək istəyirəm. Victor Meyer-Schönberger və Kenneth Quicker-in Big Data, A Revolution That Will Transform How We Live, Work and Think. Yəni, Big Data yaşamaq, işləmək və düşüncə tərzimizi dəyişdirəcək inqilabdır kitabıdır. Sonra yenə də yazarıq biz bunu sizin üçün. Bu kitabda deyilir ki, Big Data mövcud məlumatların böyük həcmi, müxtəlifliyi və sürəti vasitəsilə qərar qəbul etmə proseslərini dəyişdirərək necə yaşadığımızı, işlədiyimizi və düşündüyümüzü yenidən formalaşdırmağa hazırlaşır. Bildiyiniz kimi, bir çox şirkətlər hal-hazırda datalar toplayaraq, iri həcmli datalar toplayaraq bu dataların istehlakçı davranışlarının necə təsir etdiyini başa düşməyə çalışır və bunun əsasında strategiyalarını hazırlayır. Biz qısaca olaraq topiklər isə deyəcəm, mövzular isə deyəcəm ki, bugün panelimizdə spikerlərimizlə nələr danışacağıq. İstehlakçı davranışının başa düşülməsində və proqnozlaşdırılmasında data analitikasının rolundan danışacağıq. İndividuallaşdırılmış, xüsusiləşdirilmiş marketing strategiyalarına təsir edən datalardan danışacağıq. Müştəri cəlb edilməsinin və saxlanılmasının əhəmiyyəti, istehlakçı datalarının idarə edilməsində təhlükəsizlik, etibarlıq və
etikadan danışacağıq. Bu sahədə yeni tendensiyalar və texnologiyalardan da müzakirələrimiz olacaqdır. Mövzularımız çoxdur və sizinlə paylaşmaq istədiyimiz mövzularımız da çoxdur. Amma bu dəfə zamanımız az deyil, zamanımız yetərlidir. Ona görə istədiyiniz qədər sualları Event Magic əpindən bizə ünvanlaya bilərsiniz. Biz də çalışacağıq ki, müzakirələrimiz getdiyi ərəfədə sizin də suallarınızı spikerlərimizə verək və müzakirələrə interaktiv qoşulmanızı təmin eləyə bilək. Belə sürətli başladım, amma görürəm ki, nəsə biraz yuxulusuz. Ona görə gəlin, biz spikerlərimizə söz verməmişdən əvvəl bir özümüzü və spikerlərimizi alqışlayaq ki, enerjimiz yerinə gəlsin. Əla, təşəkkür edirəm. Onda belə başa düşdüm ki, həmin hazırdır və başlaya bilərik. İlk öncə Xəqani bəylə başlayacağım. Mən də Xəqani bəyə özüm elə paneldə görəndə məndə sual yarandı ki, Xəqani bəyə biz öyrəşmişik həmişə insan resursları ilə bağlı olan tədbirlərdə görməyə və daha çox o sahədə də peşəkarlaşıbdır. Və artıq Xəqani bəy bu insan resurslarında topladığı məlumatlar artıq nə qədər çoxdursa, onunla bağlı bir data şirkəti qurubdur, IS Data şirkətini təsis eləyibdir və bu şirkətdəki məlumatlardan istifadə edərək bizneslərə konsultasiya verirlər. Xəqani bəy, siz uzun müddətli bir çox böyük holdinglərdə rəhbər vəzifələrində çalışmışsınız, amma mənim diqqətimi cəlb edən xüsusilə bu marketlər şəbəkəsində rəhbər vəzifələrində çalışmışsınız. Çox maraqlıdır ki, bu marketlər şəbəkələrində çalışan zaman dataları necə topluyordunuz və dataları topladığınız zaman bu dataları indiki şirkətinizdə bizneslərə necə təklif edirsiniz və necə bir həllər verirsiniz? Təşəkkür edirəm, Şəhər xanım. Hər birinizi salamlayıram, xoş gördük. Təşkilatçılara təşəkkür edirəm, məni dəvət ediblər. Gördüm, HR-da pul yoxdur, keçdim IT sahəsinə. Ümumiyyətlə, belə bir şey deyim. Mən ümumiyyətlə, HR olanda da həmişə bir tezisim var idi ki, ən yaxşı HR data ilə danışan HR-dır, rəqəmlə danışan HR-dır. Və mən hətta kariramın lap elə əvvəllərindən də həmişə ölçmək, biçmək, insan resurslarının özünə belə data ilə yanaşmışam. Bu, belə deyək də, elə mənim bəlkə də güclü tərəflərimdən biri də bu olub ki, bütün işlərimi data əsaslı görmüşəm. Ona görə də bu mənim üçün çox yaxşı nüansdır. Ümumiyyətlə, mən bir dəfə bir intervyudə də demişdim. Mənim hamı HR və idarəçi kimi tanıyır, amma mənim bəlkə də IT bilgilərim və biraz da marketing deyək, bilgilərim HR bilgilərimdən iki dəfə yaxşıdır. Yəni, daha mən proqramlaşma bilirəm, kod yaza bilirəm, SQL-də yaza bilirəm və s. Amma bunların hamısı mənim üçün tool kimi vacibdir. Ümumiyyətlə, belə kiçik bir giriş verim ki, datanın özü öz-özlüyündə heç nədir. Datadan istifadə eləmək bacarığıdır əsas istedad, yəni ki, öz-özlüyündə. Gəldik ki, sizin sualınıza. Datanın yığılma metodları, yəni ədəbiyyatlarda var, bu müşahidə metodu var, nə bilim, anket metodu var, eksperimentlər metodu var, kimsə eksperimentlər olunur və yaxud da lot metodu var, hansı ki, belə deyək də, hansısa detektorlar, sensorlar qoyulur, onlarla yığılır. Və yaxud da mobil transactionlar var. Məsələn, tutaq ki, Facebook bizim datamızı necə yığır? O da bir data yığma metodudur. Tutaq ki, bir qısa məlumat verim. Tutaq ki, siz neftçi ilə Qarabağın oyununa baxırsınız Facebook-da. Sizin aktivinizə, sizin hesabınızın aktivinə neftçiyə, şərti deyirəm, anlaşılması üçün də neftçi belə kolumuna bir gəlir, Qarabağ kolumuna bir gəlir, futbol kolumuna bir gəlir, Qurban Qurbanov kolumuna bir gəlir, nə bilim, hamısına bir gəlir. Sonra siz ikinci videoya baxırsınız, Qarabağ tutaq ki, nə bilim, başqa bir, Real Madrid. Artıq Qarabağa bir dənə də gəlir, artıq Qarabağı daha mühüm hesab edir. Siz də Qarabağla bağlı videoları maraq dairəmizdə daha çox çıxartmaya başlayır. Və siz hər Qarabağın videosuna baxdıqca sizi daha, belə deyək də, o sahədə dərinləşdirməyə başlayır. Yəni, eyni ilə də bu da bir data yığma metodudur. Sonra gəlir bu datadan necə istifadə etmək. Məsələn, Facebook bundan necə istifadə edir? Baxır ki, sən Qarabağa çox baxırsan, başlayırsan qabağa Qarabağ, idman, futbol, bundan bağlı məsələlər çıxartmağa və yaxud da başqa yerlərdə başqa cür istifadə olunur. Yəni, əsas məsələ datanın özü deyil, istifadədir. Məsələn, biz böyük bir supermarket şəbəkəsində belə bir şey eləmişdik, bəlkə də maraqlı olar.
deməli 200-dən çox filialı olan supermarket şəbəkəsidir. Onların bəzilərində belə deyək, məsələn, qastronom şöbəsi yaxşı işləyir, bəzilərində pis işləyir. Bəzilərində məsələn, meyvə şöbəsi yaxşı işləyir, bəzilərində pis işləyir. Biz nə edirik? Biz top 10 yaxşı olan qastronom şöbələrini götürdük. Bu nə deməkdir? Ümumi kvadrat, marketin kvadratı, marketin dövriyyəsi və həmin şöbənin həmin dövriyyədə olan rolu. Bu bizim üçün belə deyək də reytinqdə rol oynadı və orada best 10 deməli qastronom şöbəsində müşahidələr apardıq, datalarını analiz elədik və oradan başa düşdük ki, məsələn, qastronom şöbəsinin satıcıları 30-32 yaşdan böyük xanımlar olanda daha yaxşı alver baş verə bilir. Ona görə də məsələn, o biri şöbələr onlara bir tövsiyə vermişdik ki, o biri şöbələrinizdə də satıcıları dəyişin. Məsələn, onlarda ən zəif olan mağazalara baxmışdıq ki, orada 23-24 yaşlı satıcılar var qastronomda. Məsələn, onları tövsiyə eləmişdik, dəyişin. Və hətta meyvə şöbəsində oxşar şey çıxartmışdıq ki, kvadrata görə, marketin kvadratına görə və meyvənin yer tutduğu kvadrata görə satıcı sayı olmalıdır. Məsələn, meyvə biraz həssas belə deyək də, kateqoriyadır. O, belə deyək də, satışa yararlılıq feysi deyə bir şey var da. Yəni, meyvə, məsələn, bir ət sürüyəndə onu heç kim almır. Onu tez itirir deyə, tez əldə eləyə bilir deyə meyvə şöbəsi. Məsələn, orada tutaq ki, atramda 600 kvadratdan yuxarıdırsa, orada 3 satıcıdan az satıcı olanda artıq meyvənin imha sayları, yəni israf olma sayları çoxa. Yəni, məsələ oradadır ki, bu datanı necə topluyuruq və biz də bu datanı necə praktik tətbiq edirik. Ən mühüm məsələ bunun düzgün emal və tətbiq olunmasıdır. Təşəkkür edirəm. Bir də bu barədə biraz o marketə biraz da daxil olmaq istəyirəm. Bəs o HR sahəsində çalışanda o aldığınız datanı marketdə sizin o maraqlı bir dənə keysiniz var idi. Onunla bağlı istəyirəm danışardınız. O qastronomiya ilə bağlı necə təsir olmuşdu? Çünki siz deyəndən sonra indi deyəcək Xəqan bəy onu deyəndən sonra mən doğrudan da fikir vermişdim ki, həqiqətən elədir. Düşüb aşağıda marketdə də yoxlamışdım ki, həqiqətən də elədir və mənə də təsir elədiyini fərqinə varmışdım. Hə, məsələn biz o bayaq dediyim analiz kimi bir analiz aparmışdıq və qastronom şöbəsinin məsələn orada bütün şöbələrlə bağlı idi. Əsas qastronomda niyə görə diqqətimi çəkmişdi? Orada tam paternlər, heç hesablamadığımız paternlər idi. Məsələn 35 yaşından yuxarı olmaq idi, xanımın olmaq idi. Daha orada dərin şeylər də var idi. Burada çox belə səsləndirə bilmirəm, amma o paternləri tapmışdıq. Məsələn orada bizim çıxartdığımız sonradan sosial səbəblər var idi. Məsələn Ola bilər ki, məsələn də biz özümüz bunu çıxartmışıq sosial səbəb kimi ki, məsələn 30-32-33 yaşındakı xanımlar ev işlərində daha oturuşmuş xanımlarda, məsələn yemək pişirməkdə daha sərrastlar və s. kimi. Ona görə onların alıcıların güvənlik belə deyək də şeyləri daha yaxşıdır. Bu bizim çıxartdığımız nəticədir. Məsələn, siz yaxınlaşanda görsəsiz ki, 22-23 yaşında bir oğlandır qastronomda. Məsələn, ona desəsiz ən yaxşı yağ hansıdır? Onu tövsiyə elədiyi bəlkə də alıcı üçün çox da yaxşı effekt vermir. Amma bu 35 yaşında olğun bir xanım olanda, lap biraz da yaxşı yuxarı olanda, hətta biraz da daha yaşlılaşanda daha belə onun sözünə güvənlik yanar. Amma bu bizim çıxartdığımız nəticədir. Biz onu belə deyək də, biz belə onu interpretasiya edirik. Amma dəqiq budurmu bilmirəm. Məsələn, McKinsey-nin, Google-un G Suite-ində apardığı bir data analitika var. Orada məsələn çıxartmışdı ki, boşanmış insanlar sizdə daha uğurludur. Amma o da McKinsey də deyirdi ki, biz də sosial səbəblər gətirə bilərik, amma niyə bunun tam olduğunu bilmirik. Amma data bunu deyir bizə. Məsələn, ona görə biz datanın bəzən belə deyirdi, o paternlərini tapırıq, amma sosial özümüzdən nəticə veririk də real odumu, valla onu daha çox sosial mühəndislər bilər. Təşəkkür edirəm, çox sağ olun. Məndə təsir olduğunu dəqiq deyə bilərəm, çünki mən də marketdə baxanda ki, hazır qidaları, o salatları satanlar belə xalalarda adam fikirləşir ki, bu özü satırsa bunu, bəlkə də özü hazırlar, amma bilirik ki, özü hazırlamır da, faktiki arxada mətbəxtdə hazırlanır bu, amma yenə də təsir etməsi var və daha belə güvənli şəkildə gələ bilir. Təmirlan bəy, siz artıq illərdir ki, müştəri davranışlarının emosional tərəflərinə daha çox fokuslanmışsınız və bu sahədə müştəri qərarlarını ölçümləyirsiniz. Hazırda da əslində çox yüksək həssas olan bir optik bazar üçün strategiyalar hazırlayırsınız.
Mən çox maraqlıdır ki, bu istehlakçı seçimlərini başa düşmək üçün və məhsulun inkişafına təkan vermək üçün datalardan necə istifadə edirsiniz? Onlayn və ya offline şəkildə hansı texnikalardan istifadə edərək dataları topluyorsunuz? Çünki optikada düz gəlib göz rəqəmlərini də verə bilirlər, daha belə sensitiv, həssas məlumatlar topluyorsunuz. Amma yenə də maraqlıdır ki, bunu onlayn şəkildə və offline şəkildə müştəri ya mağazaya gəlmədən və yaxud da gəldikdə necə topluyorsunuz? Evet. Sual üçün çox sağ olun, Türkan xanım. Hər birinizi xoş gördük. Birinci, bir dənə bu bayaqki məsələ ilə bağlı bir şey deyim ki, ümumiyyətlə, belə bir araşdırma var ki, əgər xanımlar vizual gözəldirsə, belə deyək, cəmiyyət standartlarına uyğun, o zaman gözəlliklə bağlı belə deyək, məhsulların reklamında onlar daha effektivdir, hətta estetik əməliyyatları olsa belə. Amma əksinə, cəmiyyət standartlarına görə gözəl deyilsə çox, o zaman əksinə onlar digər bu gündəlik məsələlərdə daha etibarlı sayılır. Hətta xanım vizual çox gözəldirsə, o gündəlik məsələlərdə etibarlı sayılmır o danışanda. Bu həmin dediyiniz məsələ kimi ki, yeməyi bişirmək məsələsi ki, həm düşünürsünüz ki, o onsuz da özü bişirməyib, amma yenə də o daha çox güvən yaradır. Həqiqətən də bu, yəni təkcə Azərbaycanda yox, bütün dünyada belədir, belə bir şey var. Bu da ümumiyyətlə elə sizin sualınıza bağlayacağam bu məsələni. Yəni, bu da bir daha onu göstərir ki, biz nə qədər qərarlarımızı verəndə emosional baxırıq məsələyə. Bununla bağlı, yəni, marketoloqların hamısı düşünürəm ki, kitablarda da, araşdırmalarda da bu məsələ ilə çox rastlaşıblar. Ümumiyyətlə, buna təsir edən faktorlar çoxdur. Birinci növbədə də odur ki, biz gündə çoxlu qərarlar verəsi oluruq, yüzlərlə, minlərlə qərarlar verəsi oluruq və eyni zamanda da yüzlərlə, minlərlə reklamlar görürük, ümumiyyətlə, informasiya alırıq. Hətta belə bir statistika var idi, indi adıma düşdü, tam bəlkə dəqiq deyə bilməyəcəm, amma gündəlik aldığımız, baxdığımız video həcmi televiziya yarandığından ilk 50 ildəki ümumi həcmdən daha çoxdur, yəni gündəlik baxdığımız. Ona görə biz əlbəttə ki, vaxtımıza qənaət etmək üçün məcburuq ki, çox tez, sürətli qərarlar verək. Bu qərarlarda şüraltı baş verir. Birinci növbədə, təbii ki, buna təsir edən faktor, ümumiyyətlə tanımağımızdır brendi. Ki, ümumiyyətlə, biz bunu tanıyırıq, yoxsa qarşımızda gəlmişik, rəfin qarşısındayıq və yaxud da internetdə fərq yoxdur. Yəni, misal üçün, həmişə bizim öz müştərilərimizə dediyimiz bir söz var ki, əgər sizin brendi tanımırlarsa, məsələn, tutaq ki, deyək ki, satır elektrik avadanlıq, elektronika əşyası satır. Deyək ki, iki dənə şirkət var. Biri tanınmış şirkətdir, bazarda tanınmış elektronika şirkətlərindən biridir. Biri isə deyil, sadəcə bir addır. Elə onu öz müştərilər ancaq tanıyır. Yəni, eyni reklamı, eyni vizualı, eyni büdcə ilə onlar sosial mediada versə belə, tanınmış şirkətin reklamı daha effektiv olacaq. Çünki o daha çox güvən yaradır. İnsanların qərar vermə mexanizmi belədir. O brendin özünün tanınması məsələsi var. Ona görə biz bugün maksimum çalışmalıyıq ki, birinci növbədə ümumiyyətlə bizi ən azı tanısınlar. Yəni, ən sadə AIDA modeli məsələsi var da, yəni birinci ki, tanınması. Ümumiyyətlə bizim ən azı ilk dəfə görmüş olmasını. Hətta bir dənə də belə bir araşdırma da var ki, iki, deyək ki, məsələn, insanlara ələşdirirlər və soruşurlar ki, deyək ki, sizin eyni büdcəniz var, eyni bir avtomobil almalısınız. İki avtomobil brendi var. Birini tanıyırsınız, amma birini tanımırsınız. Amma o tanıdığınızın mənfi cəhətlərini bilirsiniz. Digərini ümumiyyətlə tanımırsınız. Hansını seçərsiniz və böyük əksəriyyət mənfisini tanıdığını seçir. Bu çox, hətta zalda da əyləşib yollaş. Bu yaxınlarda özüm bir vakansiya vermişdim. İki namizəd arasında qaldım. Namizədlər bir-birinə çox yaxın idi. Seçim eləyə bilmirdim. Hətta birini tanıyırdım, amma birini çoxdan tanıyırdım və özünə də dedim bu barədə. Danışdım ki, bəs belə-belədir, məsələ çox yaxındır. Amma sırf səni tanıdığım üçün səni seçirəm. Çünki obrisində, bəlkə obrisi daha yaxşı namizəd, bilmirəm. Amma o riskə getmək istəmirsən. Yəni, tanıtım məsələsi çox önəmlidir. Biz bugün brendlər olaraq maksimum çalışmalıyıq ki, bizim şirkətin adı ən azı hallanmış olsun. İkinci məsələ, deyək ki, əgər misal üçün insan seçim qarşısındadırsa, ikisini də tanıyırsa, o zaman baxır ki, hansını daha çox görüb və yaxud da hansını daha tez tanıdı da, belə deyək. Bu faktor önə girir. Buradan da deyək ki, ikisi də yuxarı aşağı eynidirsə, o zaman artıq başlayır o optimal seçimi eləməyə ki, tamam, funksiyalarına görə baxa bilər, hansısa brendinə görə baxa bilər, fərqli-fərqli versiyalar ola bilər.
Burada da artıq müəyyən qədər seçim qarşısında qalanda artıq digər faktorlar ortaya girir. Bu biraz uzundur, burada faktorlar çoxdur. İstəyərəm ki, bəlkə hissə-hissə gələr ona ki, çox uzun olmasın. Orada maraqlı çoxlu nüanslar var, belə deyək. Hə, bir də sualın ikinci səsi data məsələsindən necə istifadə edir. Ümumiyyətlə, mən Fox Optikaya gələndə elə bir vaxta gəldim ki, yaxşı oldu, belə deyək, vaxt baxımdan qabağa düşdüm. Onda artıq bir bazar araşdırması başlamışdı və elə bir o prosesin ortasına gəldim, elə birlikdə davam elədik və vaxta da qənaət eləmiş olduq. Oradan çıxan datalar var idi. Eyni zamanda biz özümüz də bir onlayn sorğu elədik və təxminən bir toplamda 1500 nəfərin arasında bir sorğu eləmiş oldu. Bunların arasında bizim müştərimiz olan insanlar da vardı, olmayan insanlar da vardı ki, niyə bizi seçmişsiniz, niyə ümumiyyətlə hansı faktorlara görə siz tutaq ki, optik məhsul seçirsiniz və bu dataları bir yerə yığandan sonra bir pattern-lər formalaşdırdı ki, aha, biz hansı faktorlara vurğu eləməliyik, kommunikasiyamızı necə qurmalıyıq, hansı nöqtələrin üzərinə getsək, bizi seçənlər artar və yaxud da digərlər arasında qalanda insanlar məhz Fox Optikanı seçər və s. Yenə də bu mövzulara qayıdarım inşallah. Təşəkkür edirəm. Biz də həvəslə gözləyirik o digər nüansları da. Və Mərt bəy, mən bir çoxunuz üçün biraz qısa informasiya verəcəm. Mənim özümə də çox maraqlıydı. Mərt bəy, ümumiyyətlə, bir 29 ili bir təcrübəsi var. Hamımız o təcrübədən faydalanmalıyıq. Və Mərt bəy, İstanbul Havalimanı, TTNET, Turkcell, Compaq, HP, və Türk Telekom kimi bir çox şirkətlərdə çalışıb və hal-hazırda da Azercell-in baş marketing direktorudur. Bu şirkətlərə baxanda belə çoxunluğun daha çox telekommunikasiya olduğunu görəndə mən düşündüm ki, sizin bu telekommunikasiyaya xüsusi bir marağınız var və ona görə də elə bizə də və yaxud məncə düşünürəm ki, bizim iştirakçılarımıza da gələnlərə maraqlıdır ki, bu telekommunikasiya sahəsində ilkin data necə toplanır? Çünki kifayət qədər rəqabətçil bir sahədir və həmin o ilkin müştəri sistemə necə girir, onu necə saxlayırsınız və həmin datanı necə istifadə edirsiniz? Yəni, hansı mənbələri var telekommunikasiya sahəsində? Tərcümə etməmə gərək varmı? Evet, çalışıyor herhalde. Translate etmeme gerek var mı? Yok gayet. Harika. Anladım. İnşallah doğru anladım. Çok teşekkür ediyorum soru için. Hem bugün buraya gelen, fiziken gelen katılımcıları hem de online'da bizi takip eden bütün katılımcıları da sevgiyle, saygıyla, muhabbetle selamlıyorum. Hoş geldiniz diyorum. Ve sizlere bir soru sormak istiyorum önce. Kimler buraya gönüllü geldi, isteyerek geldi? Çünkü bazen biliyorsunuz bu tür toplantılarda şirket zorluyor. Hani git diyor, bu çok güzel diyor, gitmen lazım diyor, eğitim alman lazım diyor. Bazen görevli oluyoruz, onun için burada bulunuyoruz. Hemen herkes elini kaldırdı. Buraya gönüllü geldiniz, isteyerek geldiniz. Ama ben bütün konuşmalar süresince bakıyorum, pek çok kişi cep telefonuyla ilgileniyor. Çok enteresan, bu sizin suçunuz değil, yani bu kötü bir şey diye söylemiyorum bunu. Ama şunu söylemek istiyorum. Bilerek, isteyerek 6. gün, hafta sonu ailenizle vakit geçirebilirsiniz, evde dinlenebilirsiniz. Buraya geliyorsunuz gönülden ama yine de kendinizi cep telefonuna bakmaktan alıkoyamıyorsunuz. Bu biz pazarlamacıların bu dönemdeki en büyük problemi. Yani buna attention economy diyorlar. Aynı anda sizlerin dikkatinize talip olan, sizlerin zihninize talip olan çok fazla marka, çok fazla uyaran var. Ve bizim birinci savaşımız sizin zihninizde yer kapabilmek, dikkatinizi çekebilmek. 2015 ilinde Microsoft bir araştırma yapıyor. Belki biliyorsunuzdur bunu, çok eski bir araştırma çünkü. Bir insanın dikkat süresi ne kadar diye. 2015 ilinde bu 8 saniye. 8 saniye goldfish diyorlar, balık. Balığınki daha uzun bizim dikkat süremizden. Şu anda 2024. ildeyiz. Büyük bir ihtimalle bu süre daha da kısaldı. Şimdi birinci derdimiz bu. Biz müşterimizin zihnine nasıl gireceğiz? Ve biz pazarlamacıların da veya iletişimcilerin de şöyle bir inanışı var ki,
Herkes bizim markamıza aşık. Herkesin başka derdi yok. Tek derdi bizim markamız, bizim ürünlerimiz. Hepimiz öyle düşünüyoruz. Çünkü biz o ürünlerle, o markalarla yatıp kalktığımız için, gece gündüz düşündüğümüz için, çevremizdeki insanlar da o markaları çok önemsediği için biz zannediyoruz ki herkes onu düşünüyor gece gündüz. Oysa ki büyük bir problem var. İnsanların başka dertleri var. Yani insanların hayat gailesi var, geçim dertleri var, aileleri var, çocukların okulları var, yoldaşlarıyla kavga ediyorlar, onlarla uğraşıyorlar. Çok sayıda başka işle uğraşıyorlar. Ve esas mesele şu, ama gerçekten bizim markamızla ilgileniyorlar. Ne zaman? Soru bu. Bizim yapmamız gereken şey o zamanı yakalamak. Şimdi ben size Pizza Hut ürününü yönetsem, yani pizza yönetsem, pizza ürününü yöneticisi olsam, size mesaj atıyorum, işte pizzamızı alın, bir tane alana bir tane bedava, yanında Coca-Cola falan filan. Hiç umurunuzda olmuyor. Ne zaman umurunuzda oluyor? Karnınız açken. O zaman Pizza Hut ne yapması lazım? Sizin karnınızın aç olduğu zamanı bulması lazım. Birincisi. İkincisi, hangi kanaldan size ulaşınca etki elde edebilir? SMS atıyor, okuyor musunuz SMS'i? Büyük ihtimalle okumuyorsunuz. Pizza Hut'un app'i mi var? App üzerinden bir push notification mı göndermeli? Veya Pizza Hut'un app'i de yok. Acaba doğru zamanda, doğru saatte bir televizyon reklamıyla mı size ulaşabilir? Çok farklı kanallar var insanların kullandığı ve kanal tercihleri de insanlara göre değişiyor. Bazı müşterilerimiz diyor ki bana SMS atma, beni ara. Bazısı diyor ki ben bütün gün toplantılardayım, çok işim var, sakın arama, bana SMS at. Başkası diyor ki SMS dağıtma, bana app üzerinden ulaş. Başkası diyor ki bana hiç ulaşma, ben ne zaman sana ulaşacağımı bilirim. Böyle bir dünyanın içerisinde bizim müşteriye hangi gün, ayın hangi günü, günün hangi saati, hangi kanaldan ve nasıl hitap edeceğimizle ulaşmamız gerektiğini bulmaya çalışıyoruz. Bazı müşteri sen diye hitap edilmesini istiyor, bazı müşteri siz diye hitap edilmesini istiyor. Bazısı daha samimi seviyor, bazısı daha farklı seviyor. Yazdığınız mesajın teksti, müşterinin size vereceği cevabın yükselmesini veya alçalmasına sebep oluyor. Dolayısıyla bizim bütün derdimiz bu kalabalık dünya içerisinde müşterinin tercihlerini bulup ona doğru şekilde ulaşabilmek. Şimdi Türkan'a bir soru sormak istiyorum. Türkan, soru neydi? Bunun için başa gitmem lazım. Sorumuz şöyle. Azercell'de ilkin müşteriyi, yani telekomünikasyon industry söyleyelim, yani direkt Azercell söylemeliyim çünkü bundan önce Türk Telekom var, işte Turkcell var. Tamam. O yüzden bu telekomünikasyon industry'sinde, alanında ilk müşteriyi nasıl sisteme entegre ediyordunuz? Süper. Ve daha sonra onun gitmemesi için neler yapıyordunuz? Yani datayı nasıl topluyordunuz? Süper. O zaman çok kısaca cevap vermeye çalışayım. Derya burada mı bilmiyorum. Online izliyoruz. Online izliyor, peki. Mesela çay satsak eğer. Bu arada Azerbaycan çayı ya inanılmaz güzel, yani Türkiye'deki çayla mukayese kabul etmez. Ben Türkiye'de çay içmiyorum, bir tek Azerbaycan'da çay içiyorum. Çay kültürü de burada çok gelişmiş, çok iyi bir ürün. Eğer biz çay satıyor olsaydık, bizim için en mutlu an müşterinin süpermarkete girip oradan çayı alıp sepetine koyup onun ödemesi yaptığı an. Ve aslında orada işimiz bir anlamda bitiyor, bir sonraki çay satın almaya kadar. Telekomünikasyonun şöyle bir problemi ya da farkı var ki bizde iş o an başlıyor. Yani şey gibi düşünebilirsiniz, toy, yani düğün. Yani düğünü yaptık, evlendik, bitti mi? Bitmedi, daha yeni başlıyor. Yani her şey ondan sonra başlıyor esas. Esas mesele toydan sonraki mesele. Bizde de öyle. Bizde müşteri sim kartını satın alır, içine isterse 100 manat yüklesin.
çok para yüklesin, hiç önemi yok. Bizim için ondan sonra başlıyor ki kullanması lazım bunu. Bizimle konuşması lazım, bizimle alışveriş yapması lazım, bizimle data kullanması lazım, bizimle mesaj atması lazım. Dolayısıyla bizim en büyük derdimiz abonelikli sistem, bu subscription based modullarda. Aslında biz bir an yönetmiyoruz. Her an bir ilişki yönetiyoruz. Ama ilk derdimiz evet, bizimle evlenmeye müşterimizi ikna etmek. Yani onu toya kadar getirmemiz lazım. Orada da aslında yapmak istediğimiz şey o ilişkiyi doğru bir seviyede kurabilmek. Burada markayla olan, markaya verilen anlamlar var. Markanın değer teklifleri var. Ve en önemlisi markanın segmentasyon yapabilmesi ve segmented bir biçimde acquisition yapabilmesi, müşteri kazanımı yapabilmesi lazım. Çünkü çok farklı insanların çok farklı talepleri var. Telekomünikasyon sektöründen çıkıp havacılık sektörüne gireyim, bir örnek vereyim. Biz havalimanına gelen insanları, hepsi uçağa biniyor değil mi yani? Hepsi biniyor, bir yerden iniyor, bir yere biniyor. Oysa havalimanı bir şehir gibi. İçinde çok farklı bir çok farklı profiller var. Bir örnek vermem gerekirse, havalimanında çalışanlar var mesela. Havalimanında binlerce çalışan var. Siz bir havalimanı işletmecisi olarak onların bütün ihtiyaçlarını ve isteklerini düşünmek zorundasınız. Onlar da sabah geliyorlar, akşam gidiyorlar, yemek yiyorlar ve orada vakit geçiriyorlar. Başka bir konu, havalimanına gelen iş için uçacak insan, tatil için uçacak insan, acil bir derdi, örneğin bir hastalık, bir cenaze, yakınına ulaşmayla ilgili uçacak insan, çocuklu aile olarak uçacak insan, bunların hepsinin duyguları, fikirleri, motivasyonları ve tecrübeleri birbirinden bambaşka. Siz bir akış tasarlarken havalimanına giriş, havalimanından çıkış, uçağa biniş ve uçakla uçana kadar bütün bu deneyimi tasarlarken bunların her biri için farklı bir deneyim ve değer teklifi üretmek zorundasınız. Ve bunu milyonlarca insan için yapmak zorundasınız. Ve bunu çok farklı diller kullanan, çok farklı gelir gruplarındaki insanlar için yapmak zorundasınız. Telekomünikasyonda da böyle bir tecrübe var. Azerbaycan insanı elbette ortak duyguları, değerleri taşıyor ama hepimiz birbirimizden çok farklıyız. Dolayısıyla her bir birey ve segment için farklı değer teklifleri üretiyoruz deyip şimdilik bu kadar keseyim. Teşekkür ederim, çok sağ olun. Keçirəm növbəti suala. Ümumi verəcəyəm, amma Xəqan bəy, siz cavablasaz, yaxşı olar buna, maraqlı gəlir mənə. Çünki siz bir çox şirkətlərdə, müxtəlif şirkətlərdə çalışmışsınız, müxtəlif sahələrdə çalışmışsınız. Hər biriniz belə baxanda, əslində cavab versəz hamınız da daha yaxşı olar. Mənə çox maraqlıdır ki, indiyə kimi data toplamaqda ən çox çətinlik çəkdiyiniz sahə hansı olubdur və həmin müştərilərə necə müraciət eləyərək o çətinliyi aradan qaldırmışsınız? Yəni, ən böyük challenge-ınız data toplamaqda hansı sahə olubdur və yaxud da çalışmadığınız bir sahədirsə, sizcə, sizə görə niyə o sahə çətindir, sizə niyə çətin gəlir o sahələr? Əslində, çox maraqlı sualdır. Çox maraqlı sualdır. Ümumiyyətlə, belə deyim də, data toplamaq əslində bütün şirkətlərin çox vacib atributu olmalıdır. Azərbaycanda indi mən tam suala hazır deyiləm, amma beynimdə onun o nöqtələrini izah eləyə gələcəm ki, həm də o sahələr, dediyim sahələrdə cavab verə bilim suala biraz dəqiq. Azərbaycanda şirkətləri bölsək, elə şirkətlər var ki, onlar çox yaxşı data toplayır, amma onlardan heç istifadə eləmir. Məsələn, supermarketlər. Çox ciddi data toplayırlar, həddən artıq ciddi data toplayırlar. Təsəvvür edin ki, hər gün onların giriş çıxışları var, çeklər var, çeklərdə olan məlumatlar var. Atıram, kola alan bizdən kartof alırmı, kartof alan nə bilim, pampers alırmı, pampers alan yanında başqa nə alır? Bax, bunların analizindən satışları ən azı 20-30% artırmaq olar da. Amma təsdiq olsun ki, supermarketlər bunların heç birindən istifadə eləmir, məsələn. Elə şirkətlər var ki, onlar ümumiyyətlə data toplamır, ümumiyyətlə data ilə məşğul olmur. Elə şirkətlər də var ki, onlarda biraz yığılması çətindir. Məsələn, ümumiyyətlə belə bir nüans deyim, bayaq dəyərli spikerlərimizdə səsləndirdi. Ümumiyyətlə, datanın toplanması, tutaq ki, Facebook
yəni sosial şəbəkələr çəkim. Məsələn, siz Facebook-a, Twitter-ə ya da nə bilim Instagram-a girəndə siz ona pul vermirsiniz də, düzdür? Yəni biz orada pulsuz üzv oluruq. Axı bir markın ya da kiminsə də X-in, Y-in niyə marağında da axı bizi ora pulsuz subscription eləyirlər, daxil elə. Yəni çox bəsitdir. Harda ki məhsul pulsuzdur, orada məhsul sizsiz. Yəni harda ki bir şeyə pulsuz istifadə edirsiniz, bilin ki orada məhsulsuz. Sizdən məhsul kimi istifadə edirlər. Yəni bunun sizin datalarınız toplanır. Təsəvvür edin ki mənim anam hərdən qızlarım var balaca. Məsələn də planşetləri var falan orada baxırlar. Hərdən deyir ki abala bunların gözü töküldü də. Yəni bunları al bunların əlindən. Mən həmişə anama deyirəm ki anam Facebook 10 milyondan çox büdcə ilə pul xərcləyir ki insan onun qabağında belə scroll down eləsin də. Mən o 10 milyona qarşı mən uşağıma qarşı nə edə bilərəm ki? Yəni o qədər onu maraqlı eləyir ki o onu belə orada qalır da o. Məsələn çıxa bilmir oradan. Çünki biz niyə çıxa bilmirik biz telefondan? Bayaqları Mərt bəy dedi. Biz niyə çıxa bilmirik telefondan? Çünki bunun üçün pul xərcləyirlər. Bunun üçün mütəxəssislər var. Yəni bu bizim belə deyək də vərdişəyimiz deyil, zəifliyimiz deyil. Bunun üstündə işlənir. Yəni bizim o scroll down eləməyimiz üçün, baxmağımız üçün siz təsəvvür eləyin ki, siz belə ki eləyirsiniz. Və o belə sayılır. Hansında ki bir saniyə dayandınız, o belə sayılır. Ki hansısa şəklə belə belə eləyəndə, scroll down eləyəndə hansısa şəkildə bir saniyə artıq dayandısa, o belə sayılır ki, bax bu şəkildə onun diqqətini bir saniyə çəkdi. Bu nədir? Bu şəklin belə deyim də ana paternləri nədir? Tez onun aktivinə yazırlar onu. Tez onun aktivinə yazılır, sizin aktivizəyə. Yəni beləliklə belə deyək də o biz buna qarşı mübarizə çox çətindir də. Yeganə mübarizə yolu əpi silməkdir. Yəni başqa yolu yoxdur. Çünki əp sizin telefonunuzdadsa, onu saxlamaq üçün, sizin əpə girməyiniz üçün, oradakı belə scroll downlar eləməyiniz üçün, yəni orada sosial incirliklər oturur, proqramçılar oturur, data analitiklər oturur və s. oturur və sizə imkan vermir, siz oradan çıxarsınız. Bu mənada data toplanmaq çox mühümdür. Məsələn, bu gün dünyada hətta Amerikanın özündə belə bizim bəzi bundan bağlı layihələrimiz də var. Amerikanın özündə belə şirkətlər bu süni intellektin, machine learningin gəlməsindən sonra indi olsa imkan olsa ondan bağlı biraz da məlumat verərəm. Onun gəlməsindən sonra daha vacib datalarında yığılması ilə məşğullar. Məsələn, biz indi Azərbaycanda bir şirkətdə bir proyekt aparırıq. Deməli, Çindən məhsullar alınır, Azərbaycanda satılır və orada 8 kateqoriya meneceri var və biz o 8 kateqoriya menecerini süni, machine learning ilə qərarların verilməsini təmin etmək üçün bugün onunla bağlı iş gedir. Və o nə baş verir? 8 kateqoriya meneceri gedir, şirkətdə artıq olmasına ehtiyac olmur. Çünki artıq machine learning onları qərarları verir. Amma machine learning o qərarı vermək üçün şirkətdə vacib o qərarı verən, satışı təmin eləyən və yaxud da o planlamanı verən paternlər var. O paternlər bu gün şirkətdə yoxdur. Biz onları tapıb yığırıq. Hansılar ki daha vacibdir, onları yığmamışıq. Onları da bu gündən sonra yığmağa təmin eləyirik. Məsələn, bir dənə mən qoy bir dənə telefonumu tapın, görüm, o paternləri taparamsa, sizə bir dənə deyim, bəlkə də maraqlı olar sizin üçün. Bir dənə üzr istəyirəm, inşallah ki, tapacam onu. Çox-çox üzr istəyirəm. İstəsən, siz tapana kimi Tamirlan bəy... Bir dənə mən tapdım, demək olar ki, deməli, hansı paternlərdir, düşünün, bunlar regionlar, bu şirkət regionlara şey satır, məhsul satır. Baxın, machine learning-ə hansı məlumatları tanıtmışıq ki, qərar versin. Ərazidəki əhali sayı, ərazidəki müştərinin sayı, həftə, ayın hansı həftəsidir, temperatur, yağış var yoxsa qar var, depodan olan sifarişlərin təminatı, ki, məsələn, depoya deyirlər ki, mən 10 dənə məsələn, A məhsulundan ver, o təmin olunub yoxsa yox. Həmən regionlarda, yəni yerlər, məsəl üçün, onlar gedirlər, həmən regionlarda bazar ərazisində müştərilər var yoxsa yoxdur. Yəni, müştəri bazar ərazisindədir yoxsa yox. Müştəri ana küçədədir yoxsa yox. Müştərinin mağazasının kvadratının həcmi. Və bunlar hamısı təsəvvür etsin, machine learning-ə öyrədilir ki, machine learning qərar versin ki, biz Çindən nə qədər mal sifariş verməyik. Yəni, təsəvvür etsiniz, qərar vermə mexanizmi, pattern necə təmin olunur. Yeni müştəridir yoxsa köhnə müştəridir. Həmən ərazidə işləyən ekspeditorun stajı. Bu FMCG sahəsidir? Yox, FMCG sahəsi deyil, qeyri qidadır. Həmən ərazidə işləyən ekspeditorun stajı. Görürsünüz nə qədər mühüm datalar var. Ərazidə olan
həmin ərazidə olan mağazaların sayı dediyim, kampaniya olub o məhsula yoxsa yox, sezon, bir də iki dənə nüans var, onu da qoymuşuq, amma onu tapa bilmirik. Biri pensiyaların verilmə vaxtıdır, ikincisi Rusiyadan gələn pulun verilmə vaxtıdır. Bunlar da əslində satışı artıran faktordur. Sadəcə biz Rusiyadan gələn pulu analiz eləyə bilmədiyimizə görə ora bir pattern kimi qoymuşuq, amma özümüz dəyərləndirmə veririk. Yəni sistem eləmir onu. Siz təsəvvür edirsiniz, indi başa düşürsünüz ki, məsələn, machine learning-ə bu datalar əvvəlcədən yığılmalıdır ki, məsələn, biz onunla bağlı sabahçı gün qərarlar verir. Biz nə etmişik? Temperaturdur, əvvəldən çəkmişik. Hansılar çəkə bilmişik, çəkmişik. Hansılar çəkə bilmirik, bu gündən yığmağa başlayırıq onları ki, qərar versinlər. Azərbaycanda dediyim kimi də, belə deyək, telekommunikasiyadır, nə bilim, marketçilikdir və s. datalar yığılır. Ən böyük dataların yığılmadığı mənə görə təhsil sektorudur. Təhsil sektoru mənə görə çox yaralıdır bu sahədə. Analiz eləyə bilmirlər, hansı tələbələr niyə yaxşı ola bilir, hansı regiondan, ümumiyyətlə, nə eləmək lazımdır ki, o, məsələn, riyaziyyatdan yaxşı olsunlar ya da fizikadan yaxşı olsunlar. Yəni, təhsil kimi çox önəmli bir sahə var ölkədə və onun təhsilləri olsun ki, məlumatları data engineering və data science tərəfdən deyirəm də. Əlbəttə ki, yəqin ki, analitika tərəfdən var ki, biz bilirik ki, hansı məktəbdən nə qədər tələbə oxuyur. Okey, bunu qoydum qırağa, bunu demirəm mən. Mən dediyim məsələ data science tərəfdəndir ki, data elmləri tərəfdəndir ki, o məsələnin mənim ən çox yaralı yerimdən biridir ki, təhsil sahəsində bu analiz olunmur ki, ümumiyyətlə, biz neyiniyək ki, hansı məktəbin tələbələri yaxşı oxudu və yaxud da sinifdə nə baş verdi ki, filan tələbə yaxşı oxudu. Bax, onların da paternlərini tapıb, onları çoxaltmaq lazımdır ki, təhsil sektorunda məsələn qabağa gələk. Dediyim kimi belə. Təşəkkür edirəm, çox sağ olun. Bu təqaüdlərin alınması və Rusiyadan ödənişlərin qəbulun vaxtı ilə bağlı ola biləcək ən yaxşı əslində data toplama sorğuların keçirilməsi ola bilər həmin təqaüdçülərlə və o şirkətlərdən. Çünki əks halda ödəniş sistemləri tərəfindən olaraq qeyd edirəm, həssas məlumatların paylaşılmasıdır. Nə biz paylaşa bilərik, nə də təqaüdçüləri verən bank kartlarına olan banklar paylaşa bilər bu məlumatı. Ona görə ancaq sorğu vasitəsilə bunu öyrənə bilərsiniz. Amma məsələ burasındadır ki, machine learning bununla bağlı, məsələn, tutaq ki, Rusiyadan gələn pul, məsələn, tutaq ki, atıram, Lənkəran. Lənkəran ərazisində gələn pulun biz axış... Şəmkir gözləyirdim. Şəmkir gözləyirdim. Okey, olsun Şəmkir. Gələn pulun vaxtını bilsək, o bizim satışlarımıza təsir edən faktor olacaq. Biz, məsələn, təxmin edirik ki, ayın 25-i pensiyalar verilir. Düzdür, bunu təxmin edirik. Biz ona görə ayın 25-ini... yəni həftənin 3-cü həftə ya da 4-cü həftəni ora o faktor kimi daxil eləyirik. Amma sabahları hökumətdir, qərar dəyişdi, elədi, nə bilim, ayın 15-i verməyə başladı. Məsələn, bu il, bu ay bayrama görə ayın 15-i verir. Yəni bizim axı paternimiz dəyişdi, çünki əsas patern həftə deyil də, əsas paternin pensiyaların verilməsi. Biz amma sadəcə biz o data olmadığı üçün biz orada 3-cü həftə kimi girmişik onu. Amma bu həftə məsələn o paternin oynadı yerinə, çünki ana paternini düz verməmişik. No, okey, belə şeylər var. Yəni, onları doğru verdikcə, doğru yığdıqca, indi bu, okey, da yığıla bilməyən datadır, amma yığıla bildiyimiz dataları doğru yığdıqca, machine learning-də düzgün qərarlar verir, düzgün məsələləri çıxardır və bugün biz 2021-ci ilin datasını train eləmişik, 2022-ci ili 80% tapdıq, 2022-ni də train elədik, 2023-ü 95% tapdıq, 2023-ü train eləmişik, indi 2024-ün 5 ayını demək olar ki, 98.9-dan tapırıq artıq. Yəni, bu belə bir prosesdir. Allah, təşəkkür edirəm. Əslində, marketlərlə bağlı olan da bayaqki fikrinizə bir xatırladım. Bir məsələn, Rövşən bəyi gördüm. Biz FMCG sektorunda olanda marketlərdən həmin o datanı ödəniş belə təklif edirdik ki, bizə sadəcə orada o patternları özləri analiz edib versinlər. Amma təəssüf ki, çox böyük market şəbəkələri həmin datanı verə bilmirlər. Adi, məsələn, meyvə suyu sektoru idi bizə və spirtli və spirtsiz, alkoqol və alkoqolsuz içki sektoru idi və biz o datanı xam şəkildə belə istəyirdik ki, özümüz alaq analiz eləyik, amma o qədər əziyyətli və çətin bir proses idi o datanın alınması, çünki o mövcud datanı elə olurdu ki, heç böyük şəbəkələr saxlamırdılar belə və bu ən acınacaqlı bir hal idi, çünki ən böyük əslində tüketicinin xərcləməsi,
xərcləmə vərdişləri, hər şey oradaydı. Həm location based, əraziyə görə, yaşa görə gəlir, hər bir şey əslində marketlərdəki adi xərcləmə statistikasına görə də müəyyən etmək olar. Amma təəssüf ki, buna çox diqqət ayrılmır. Amma halbuki buna diqqət ayrılsalar, market işlətməkdən daha çox əslində gəlir əldə edə bilərlər. Çox sağ olun Xəqayın bəy. Mən Tamerlan bəy, bayaqlar Xəqayın bəy dedi ki, bəs gözü kör oldu uşaqların və s. Yadıma düşdü ki, Fox Optikada siz bayaqlar dediniz ki, çox data araşdırması vaxtına gəlib çatdınız. Mənə çox maraqlıdır ki, bu datalar toplandıqdan sonra siz hazırladığınız o marketing strategiyaları tətbiq edəndən sonra istehlakçı davranışları necə dəyişdi? Yəni, əvvəl necə idi, sonra necə oldu və belə bir ümumiyyətlə dəyişiklik müşahidə olundumu? Çünki siz artıq data əsasında individuallaşdırılmış və emosiyalarına təsir edən bir əslində strategiya hazırlamış oldunuz. Necə bir dəyişikliklər müşahidə elədiniz istehlakçı davranışlarında? Təəssüf ki, o araşdırmadan sonra ikinci dəfə onu ölçmək üçün hər araşdırma eləməmişik. Əslində, çox keçməyib üstündən, haradasa bir il yarım təxminən keçib vaxt üstündən. Amma yenə də sualın birinci hissəsinə cavab verə bilərəm ki, ümumiyyətlə, hər sektorun öz spesifik problemli tərəfləri var. Xüsusilə də demək olar ki, Azərbaycanda bir çox sektorların hamısında belə məlumatlandırma, maarifləndirmə problemi var. Məsəl üçün, bizdə optika sektorunda belə bir şey var ki, ümumiyyətlə, məhsulun ki, mənşəyə bilinməyən şüşələr var bazarda, bir də eyni brendlər barəsində də çoxlu A-class məhsullar var, fake məhsullar var, hansı ki, insanlar çoxsu alırlar və onu orijinal bilib alırlar. Biz çalışırıq ki, biz bu faktoru müəyyən edəndən sonra çalışırıq ki, ümumiyyətlə, misal üçün, sorğuda gördük ki, hə, insanların təxminən 30% demişdi ki, eynək seçimində mənim üçün ən vacib faktor şüşənin keyfiyyətidir. Amma bununla da paralel biz bilirik ki, bazarda kifayət qədər mənşəyi bilməyən şüşələr var və təklif olunur və insanlar heç onu araşdırmadan da deyirlər, hə, misal üçün, nə bilim, Rusiya şüşəsi, hə, yaxşı olar, yəqin deyib alırlar. Biz çalışırıq bu istiqamətdə maarifləndirmə. Ümumiyyətlə, birincisi, demək olar ki, bazarda Rusiya şüşəsi yoxdur. Bu daha pisdir, yəni demək olar ki, məsələn, mənşəyi dediyim kimi bilinməyən şüşələri hansısa bir sadəcə bu adından satırlar. Biz çalışırıq onun üzərində maarifləndirmə aparaq ki, şüşə alanda, optik şüşə əldə eləyəndə onun sertifikatını tələb eləyin, paketini tələb eləyin. Çünki normalda optik şüşə elə bir məhsuldur ki, onun üstündə loqo olmur. Yəni, onun üstündə nə qoyub versəm, mən müştəriyə desən ki, budur, o da deyəcək ki, hə, çox sağ ol. Biz hətta, yəni öz misal üçün deyirəm, bizdə tutaq ki, var Yaponiya şüşəsi və var Türkiyə şüşəsi. Müştəri gəlib Yaponiya şüşəsini seçsə, biz onun üstündə Türkiyə şüşəsi qoyub versə, o yenə də bunu bəlkə də bilməyəcək böyük ehtimal. Əgər əvvəl ən azından o Yaponiya şüşəsini istifadə etməyibsə, yəni bəlkə o ancaq o anda fərqi hiss eləyər. Mən çünki dəfələrlə fərqli müştərilərlə bu barədə danışmışam. Kimisə əvvəl tam başqa bir məhsul istifadə eləyib, indi tutaq ki, bizdə Seiko məhsulunu istifadə edəndə o fərqi hiss eləyə bilir. Amma digər bir insan ola bilər ki, bunu hiss eləməsin. Təşəkkür. Bu barədə yəni biz məlumatlandırma aparırıq ki, orijinal məhsulu necə siz tapmalısınız, tanımalısınız, keyfiyyəti necə müəyyənləşdirməlisiniz və ümumiyyətlə, yəni dediyim kimi, yəni bu elə bir şeydir ki, etibarlı yerdən almaq lazımdır. Bu sağlamlıq mövzusudur. Çalışırıq həkimlərlə videolar çəkək, ümumiyyətlə işləyək. Həkimlərlə olan konfranslar olur ki, biz ora qoşuluruq və orada partnyor qismində iştirak edirik. Biz ümumiyyətlə özümüz çalışırıq həkimləri məlumatlandıraq. Onlar üçün dəfələrlə olub ki, xaricdən spikerlər gətirmişik göz həkimləri üçün müxtəlif seminarlar etmişik. Çünki ümumiyyətlə göz həkimləri əslində optik mövzuda, eynəyin özü mövzusunda çox məlumatlı deyillər. Onlar daha çox gözün digər məsələ. Amma optika, optometriya başqa bir sahədir və biz çalışırıq ki, o istiqamətdə marifləndirmə. Yəni, bu formada çalışırıq ki, istehlakçı davranışlarına müsbət mənada təsir eləyək. Təşəkkür edirəm, çox sağ olun. Mən Mərd bəyə sual vermək istəyirəm. Əslində, toxunmaq istədiyim mövzulardan biridir bu, data həssaslığıdır. Mən ən azından öz sahəmdən bilirəm ki, bizdə regulyativ bir orqan var və o orqan vasitəsi ilə tənzimlənən bir qaydalar var ki, biz istifadəçilərin məlumatlarını mütləq yerli serverlərdə saxlamalıyıq və əsla kənar üçüncü şəxslərlə paylaşılmamalıdır. Həssas datalar, sensitiv data olaraq gedir. Bu, şəxsi məlumatlardır müştərilərin. Əslində, sizin şirkət bunu çox eləmir, amma rəqib şirkətiniz daha çox edir, amma digər sahələrdə də, digər şirkətlərdə çalışanda, telekommunikasiyada
yəqin ki bunu özünüz də eləmişsiniz deyə düşünürəm. Hal-hazırda Bakıda bizim daha çox hiss elədiyimiz bir reklamdır. Hansısa bir marketin yanından keçəndə və yaxud hansısa bir mola daxil olanda rəqib şirkətiniz bizə SMS göndərir ki, bura xoş gəlmisiniz, gənclik mola xoş gəlmisiniz, bundan istifadə eləyin və bizim datalarımızı location based, əraziyə uyğun olaraq istifadə edir telekommunikasiya şirkətləri. Və data həssaslığı mövzusunda biz əslində mən düşünürəm ki, biz buna icazə verməmişik, amma biz telekommunikasiya vasitələrinə, yəni daha doğrusu şirkətlərinə bu şikayətimizi bildirəndə deyirlər ki, siz orada hər şeyə imza atmısınız əslində birinci first onboarding olunanda da, birinci inteqrasiya olunanda. Ona görə o da qalır bizim boynumuza. Bəs sizin şirkətdə necə, ümumiyyətlə daha öncəki təcrübələrinizdə dataların qorunması, toxunulmazlığına, bu data security-yə necə riayət olunurdu və regulyativ orqanlar bunu necə tənzimləyir sizin sahədə? Teşekkür ederim. Özellikle lider komünikasyon operatörleri, hele ki pazar payları %50'ye yaklaşmış veya %50'nin üzerinde olan operatörler, regülatif kurumlar tarafından daha çok baskı altında olurlar, daha yakın takipte olurlar. Hatta bazen rakipleri için uygulanmayan kurallar onlar için uygulanır. Daha zorlayıcı kurallar, koşullar konur ki bu liderliği aleyhte kullanmasın, pazara karşı aleyhte kullanmasın. Bunun tabii uluslararası bir praktis bu, yani uluslararası bir pratik. GDPR dediğimiz Avrupa Birliği'nin daha çok kullandığı bir Data Privacy Regulation, General Data Privacy Regulation konusu bu. Ben burada şuna çok inanıyorum. Tabii ki bütün büyük şirketler bu sorumluluğu almalı ve buna göre davranmalı. Zaten bunun aksini düşünmek imkansız. Diğer yandan bir de kullanıcılara sormak lazım. Ben burada kullanıcılardan izin alınarak, aktif izin alınarak bu verilerin isteğe göre kullanılması taraftarıyım. Bir örnekle şimdi açıklayacağım. Salondaki hanımefendilerle konuşuyorum. Alışverişe çıktınız. Mesela Portbakü civarında geziyorsunuz. Bir şeyler almak istiyorsunuz. Size dedi ki mesela sevdiğiniz bir marka olsun. Reklam, hadi vereyim marka ismini. Zara markasını herkes sever. Zara böyle beğenilen bir markadır genelde. Türkiye'de de dünyada da beğenilir. Siz de alışveriş için çıkmışsınız. Üzerinize de bir işte ne bileyim gömlek, elbise bir şey arıyorsunuz. Tam oraya geldiğinizde merhaba hoş geldiniz. Zara'da sizin için elbisede %50 indirim informasyası sizin cebinize gelse ister misiniz, istemez misiniz? İstersiniz. Burada önemli olan şey şu. Relevancy dediğimiz, yani müşterinin gerçekten ilgilendiği markaları onun önüne koyabiliyor muyuz? Gerçekten ilgilendiği zamanda önüne koyabiliyor muyuz? Esas bence müşterinin baktığı konu bu. Sizinle hiç ilgisi olmayan bir konuda size bir satış yapmaya çalışan marka da daha bu konularda daha duyarlı oluyorsunuz. Data privacy'ye de daha çok giriyorsunuz. Ama size yardımcı olacak, kömeklik edecek, hayatınızı daha iyi hale getirecek konularda o kadar duyarlı olmuyorsunuz. Hatta bunu memnuniyetle karşılıyorsunuz. Bunun olmasını istiyorsunuz. Biraz evvelki bir soru daha vardı. Hani data toplamada en çok zorluk nerede var? Tabii ki regülasyon bizim için önemli bir engel ama daha önemli konu bence datayı niçin topladığımızı bilmememiz. Yani biz pazarlamacılarda bir data fetişi oluştu yani. Ne kadar çok data o kadar harika diye düşünüyoruz. Ama sonra o toplanan dataları niçin kullanacağımız konusunda bir fikrimiz pek yok. Basit bir örnek vereyim. Benim çalışma arkadaşım burada Emil, yani beraber data formları hazırlıyoruz. Pazar araştırması formları hazırlıyoruz. Bir form çıkıyor sayfalarca. Ya kim onu, yani siz oturacaksınız, sokakta çevireceksiniz birisine de ona soracaksınız. O yarım saat, 45 dakika o size cevap verecek. Yani zaten tekniki olarak mümkün değil. Yarısında vazgeçiyorlar veya artık gereksiz cevaplar vermeye başlıyorlar. Oysa bakmadığımız bir konu var bizim. Elimizde olan ama kullanmadığımız çok data var. Yani
Niye bu datayı öyle bakmıyoruz çünkü datayı ne için kullanmayı istediğimizi bilmediğimiz için o şekilde bakmadığımız için o data uçup gidiyor. Basit bir örnek vereceğim. Burada herkes mesela havalimanlarında veya alışveriş merkezlerinde tuvaleti kullanmıştır. Ve tuvaletlerde böyle elektronik ekranlar olur. Hani gülen surat, işte temiz miydi, tuvaletten memnun kaldınız mı? İşte gülen surat, ağlayan surat veya böyle normal bir surat, yeşil, kırmızı vesaire. Bazen bunlar öyle olur, bazen de beşli skalalarda olur. Siz gittiğinizde buralara dokunuyorsunuz genelde herhalde. İşte bir oy veriyor, bir rey veriyorsunuz. Sizce bu data sonra ne oluyor? Kim kullanıyor bu datayı hiç düşündünüz mü? Ben size cevap vereyim. Bu data genelde alışveriş merkezinin veya havalimanı işletmesinin anlaşmalı olduğu bir temizlik kurumu var. Yani outsourced bir firma. Onlar temizlikleri yapıyorlar. Ay sonunda bir rapor olarak çıkıyor. Bu diyor ki mesela bu ay bizim tuvaletleri kullanan yolcularımız memnuniyet seviyesi 5 üzerinden 3 oldu. Kötü oldu. 5 üzerinden 4 olmalıydı. Biz sana ceza veriyoruz diyorlar. Firmanın parası kesiliyor. Onlar da bir ay sonra bir sonraki ay daha fazla dikkat etmeye çalışıyorlar. Oysa ki bu basit datada bile bir aksiyon olabilir. Nedir bu aksiyon? Buna hyper awareness deniyor. Yani datayı kullanmaktaki hiper malumatlılık diyelim. Siz eğer bu kutuları internete bağlarsanız ve bu internet üzerinden bu datayı yani Wi-Fi bağlantısıyla online olarak çekebilirseniz ve bir yazılım vasıtasıyla ilgililere anında ulaştırabilirseniz işte o zaman bu datayı çok iyi kullandığınız anlamına geliyor. Eğer bir tuvalette arka arkaya 3-4 kere o lokasyonda kırmızı surat veya 1-2 gibi bir not giriliyorsa orada bir problem vardır o an. Ya pistir, ya boru patlamıştır, ya tuvalet kağıdı bitmiştir. Örneğin biraz pis oldu farkındayım ama herkesin yaşadığı bir örnek olduğu için söylüyorum. O anda o datayı çekip ilgili orayı yöneten kişinin cep telefonuna bak kardeşim burada aynı anda 3 kişi böyle bir not verdi hemen git burayı temizle veya temizlet diye siz bu datayı anlık kullanabiliyorsanız işte aslında zaten elinizde olan bir datayı aksiyona çevirdiniz ve otomatize ettiniz demektir. Bizler çoğunlukla dataya böyle bakmıyoruz. Çoğunlukla bunu toplayalım, bulunsun, birisini cezalandıralım, birisini ödüllendirelim diye bakıyoruz. Oysa bugün İstanbul Havalimanı'ndaki bütün proseslerde pasaport kontrolünden güvenliğe, ticketing'den tuvaletlere kadar bu sistem, VIP launch'lara kadar bu sistem örneğin işliyor. Teşekkür ederim, çok sağ olun. Bir neçə sualım qalıb, onlardan sonra artıq bizə metroya çox sual gəlibdi və onları ünvanlayacağım spikerlərimizə və dediyimiz kimi biz datadan və istehlakçı davranışından danışırıq, amma gələcək trendləri və innovasiyalarından da danışmalıyıq. Növbəti kitab tövsiyə edəcəyim sizə Melanie Michelin Artificial Intelligence, A Guide for Thinking Humans, Süni İntellekt Düşünən İnsanlar üçün Bələdçidir kitabı olacaqdır. Melanie Michel deyir ki, süni intellekt sistemləri geniş məlumat toplusunda nümunələri müəyyən etməkdə üstündür. İnsan analitikləri üçün tez-tez görünməyən anlayışları təklif edir. Xəqan bəy, bəs bu süni intellektə güvənirik, machine learning-ə güvənirik, bütün patternlara əlavə edirik. Bu datalar, toplanılan datalar nə qədər güvənilirdi və biz nə qədər, neçə faiz onlara istinad etsək daha düzgün ola bilər? Və siz də əlbəttə cavablayarsınız. Nə qədər güvənilir. Daha çox burada belə kiçik bir haşiyə çıxım icazənizlə. Data belə bir bölgüləri var. Var data analitika. Data analitika deyilir. Yəqin ki, bundan bu zalda oturan hamı istifadə edib. Siz Excel-də falan bir şeylər hazırlayırsınız, datalara baxırsınız, o datalara uyğun hansı bir raporlar hazırlayırsınız. Bu data analitikadır. Data analitika, data bazadan, hansısa bir datalardan, hansısa bir
məlumatlardan istifadə edib, onları analiz edib, onları müəyyən mənada başqa bir görsəllərlə oxumaq sənətidir də belə deyək. Bir də var data science. Data science. Data science data analitikadan fərqlidir. Data science dataları train eləyir, öyrənir, yəni bunun arxasında machine learning var. Bu öyrənir və bir müddət sonra train olunandan sonra onlara databaza lazım olmur. Yəni necə ki siz Excel-də bir şey hazırlayırsınız, məsələn bir görüntü, siz belə deyək də o bazanın olduğu şiti silsəniz, o görüntü itəcək. Amma data science-da, yəni bu növbəti belə deyək də level deməyək, növbəti başqa bir prosesdir, başqa paralel hadisədir. Orada artıq data train olunandan sonra, öyrənəndən sonra onun databazaya ehtiyacı olmur. Paternlər öyrədilir və s. olur, ondan sonra ona həmən paternlər veriləndə o qərar verə bilir. Məsələn, tutaq ki, bunu çox məşhur, ümumiyyətlə, süni intellektdə, bu machine learningdə çox məşhur Titanic misalı var, bu çox məşhurdur. Titanicdə ölənlərin və sağ qalanların bütün paternlərini yazıblar, biletinin nömrəsi, hansı mərtəbədə qalır, hansı hansı otaqdadır və s. Sonra deyirlər ki, məsələn, kimi deyirsiniz, məsələn, bilet nömrəsini, hansı otaqda qalmasını və s. daxil edəndə onlar deyə bilirlər ki, bu sağ qalıb yoxsa yox, sağ qalıb yoxsa yox. Yəni, bu nədir? Bu machine learningdir. Siz müəyyən paternlər verirsiniz, hansı ki, o qərara, o qol var, bizim o hədəf almaq istədiyimiz qolda, ki, ölüb yoxsa ölməyib. Və yaxud da biz o şirkətdə elədiyimiz şey nə idi? Biz nə qədər sifariş verək? Bu nə deməkdir? Nə qədər satacaq? Bu sualda da bu bir qoldur. Ona uyğun, elə bir o Y-dir, machine learningdə o Y-dir. Ona uyğun X1, X2, X3, X100-ə qədər mənim paternim var da. Bu artıq science, data science-dir. Data science-ın növbəti belə deyək, mərhələsi, hansı ki data science-ın süni intellektdir. Süni intellekt machine learningin deyil də, yəni onun süni intellekt machine learningdən sonrakı mərhələdə belə deyək. O da nə edir? O insan qərar vermə mexanizmini data science-dan machine learningdən fərqli olaraq, fərqli deyəndə onun bazasında durur, daha insancıl qərarlar vermə məsələsində məşğul olur, daha sonra gəlir deep learning, hansı ki ChatGPT məsələn deep learningdir, süni intellektin daha dərin versiyasını, məsələn ona yazanda ki, yazanda nəsə, məsələn, harda istifadə edir, məsələn, Google Translator. Google Translator deep learningdən istifadə edir, niyə? Məsələn, siz yazsaz ki, evə gedirəm mən, o ingiliscə onu düz tərcümə edir, niyə? Bu data analitika olsaydı, gedirəm bir tərcümə eləyərdim, məni bir tərcümə, go, I, home yazardı. Amma o eləmir. Evə gedirəm, mən yazsam belə, I, go, home yazardı. Niyə? Çünki deep learning var onun içində, o biraz daha dərin şeydir. Bir də var da data engineering, o biraz daha big datalarla işləmə mexanizmidir. Okay. İndi nəyi demək istəyirəm? Biz dataları train elədikcə, düzgün train olunduqca, o machine learning bizə düz data verəcək. Bu dəqiqdir. Sadəcə məsələ odur ki, bu train həmişə baş verməlidir. Yəni, çünki paternlər dəyişə bilər və yaxud da biz düz paterni müəyyənləşdirə bilməyərik. Məsələn, biz sezon desək ki, məsələn, yanvar ayında biz bu qədər satırıq. Bu paterni tanıtsaq sistemə. Amma yanvar ayı sözü düz paterin deyil də, çünki yanvar ayında nə baş verir ki bu yanvardır? Qar yağır, havanın temperaturu ortalama budur və s. Bu o deməkdir ki, qar yağsa, havanın temperaturu mayda da elə olsa, o yenə eyni paterin olacaq. Deməli, biz düz paterini götürməmişik də yanvar ayı. Yanvar ayı götürməyimiz düz deyil. Deməli, götürməliyik nəyi? Məsələn ki, qar yağmağını. Biz düz düşdükcə belə x-lərə. Machine learning bizə dəqiq düz məlumat verir. Orada bir problemimiz yoxdur. Əsas məsələ odur ki, biz orada belə deyim, train-lə məşğul olmalıyıq, data train eləməliyik. Elədikcə heç bir problem olmur və biz yenə də deyirəm ki, dünya bunun üstündə işləyir. Artıq dünyada da bununla bağlı kifayət qədər indi işlər var. Biz də bunu görmüşük. Bir dənə şirkət var, bunu da deyim, bir şirkət var. Biz orada belə bir analiz aparmışıq. Gələn məhsul maya dəyərini çıxar. Məhsulun istehsal sahəsidir. Məhsulun maya dəyərini çıxartmaqla bağlı. Hər belə deyək də aya görə, istehsal həcminə görə məhsulun maya dəyərləri dəyişir. Çünki orada tam ana maya dəyər var, bir də ofisi saxlama və s. həcmi var. Orada belə bir machine learning-dən belə bir şey istifadə eləmişik. Deməli, istənilən belə deyək də sayda məhsul istehsal olunanda ayın sonunda o məhsulu biz sistemə tanıdan kimi ki, məsələn, baxın, 100 məhsul istehsal elədik, o bizə dərhal verir ki, bunun maya dəyəri məsələn 98 qəpik olmalıdır. Artıq biz sonra baxırıq ki, reallıqda bu 98 qəpikdir yoxsa yox və hətta sistem özü deyir ki, əgər 99 qəpik çıxıbsa, sistem özü deyir ki, baxın, nədə sən yanılmısan. Onları belə yazır, məsələn, kommunal səndə 10 min çıxmalı idi, 11 min çıxıb, filan şey,
Bələ. Yəni deməsədim odur ki, machine learning səhv qərar vermir, paternləri düz keçməliyik sadəcə. Amma istənilən halda o double check 2 dəfə yoxlama eləyirsiniz də, hələ ki potensial risk var və tam güvənilir deyil, belə çıxır. Mən istəyərdim sualları verim, çünki son yarım saatımıza daxil oluruq, daha sonra nahar fasiləsi olacaqdı. Ona görə vaxt itirmədən bizə gələn sualları ünvanlamaq istəyirəm. Xəqan bəy, sizə Anar Nəbi tərəfindən sual gəlib. Kiçik və orta biznesdə data emalından danışsaq, burada ERP-nin rolu nədir? Toplama və istifadə eləmək üçün 2-3 tövsiyəniz. Ümumiyyətlə, ERP-lər data toplamaq üçün çox yaxşı alətlərdən biridir. Çünki onun içində bütün biznes əməliyyatları olur adətən. CRM-i də olur, məsələn, məlumatları olur. Bütün, demək olar ki, məlumatlar da olur. Ona görə onlar çox vacib, ERP-lər çox vacib, belə deyək də, data toplamada şirkət çox vacib atributdur. Məsələn, nümunə desək, belə bir şey nümunə verə bilərik. Tutaq ki, məsələn, nəyi deyək burada? Məsələn, bizim ERP-mizə daxil olunur sifariş şeylər, müraciətlər. Düzdür, biz müraciətləri qeyd edirik. Nə bilim, kimsə Facebookdan bizə yazır, kimsə biz məsələn nə tort satırıq və biz ERP işlədirik. Kimsə Facebookdan bizə yazır ki, mən tort istəyirəm. Biz onu ERP-mizə tanıdırıq və belə-belə nə bilim, bizim müxtəlif kanallardan lidlərimiz gəlir. Sonra biz o lidlərə başlayırıq satış eləməyə, satmağa. Məsələn, fərz elə 100 lid daxil olur, biz onu 10-una satırıq, 90-ına satmırıq. Düzdür? Sonra o 90 datanı götürüb analiz eləyirik və onlar marketoloqların köməyi ilə biz onlara başqa-başqa kanallardan çıxmağa çalışırıq. Deməli, bunlar potensial tort almaq istəyənlər olublar da hansı səbəbdən. Məsələn, biri yazıb ki, ayın 5-i mənim qızımın ad günüdür, tort verin və biz ona sata bilməmişik necəsə. Ayın 5-i onun qızının ad günü olması datası bizim üçün çox yaxşı informasiyadır. Növbəti il ayın 5-i biz ona göndərəcəyik SMS ki, sənin qızının ad günüdür, hətta yaxşı bu qədər olur, gəl bizdən tort al. Və siz bir həftə qabaq bir ana kimi ya da bir ata kimi belə bir SMS aldığınız şirkətə əlbəttə ki, sevərsiniz, çox istəyərsiniz və deməli bu datadan necə istifadə elədik? O data əvvəlcə bizdə oldu, sonra hətta passiv data oldu. Hətta biz onu belə deyək də sata bilmədik, amma biz ondan növbəti illərdə istifadə elədik. Məsələn, bir nümunə bunu verə bilərəm. Elədiniz. Təşəkkür edirəm. Tural Həsən ümumi sual veribdir. Kim istəsə spikerlərimizdən cavab verə bilər. Data yığımı və tətbiqi ilə bağlı sözü gedən məsələlər 15-20 il öncə ABŞ və Avropa bazarlarında mövcud idi. Günümüzdə ölkəmizdə bunların tətbiqi daha əlçatan olduğu halda bizim cəmiyyətə uyğunlaşdırılması və tətbiqi hansı formada aparılır və nə dərəcədə uğurludur? Əslində, xüsusi burada, bilmirəm, hansı məqam vurğulamaq olar. Yəni, əlbəttə ki, gündən günə artır bu şirkətlərdə də. Yəni, kimlər ki, yığırdı, onlar çalışır ki, daha çox kriteriyalar üzrə müştəri datası toplasın. Kimlər ki, yığmırdı, onlar artıq başlayıblar bunu eləməyə. Mərt bəy demişkən, yığırıq, amma sonra nə edəcəyik bu ayrımımızdə? Həqiqətən də, Xəqanim mən qeyd elədi çıxışın əvvəlində bu supermarket. Ən çox heyfim gələn datadır da, supermarketlərdə olan data, hansı ki, bu qədər bizdə alış datası var, amma onlarını emal eləmir. Yəni, bir də düşünürəm ki, ümumiyyətlə, belə şeylərin də, necə deyim, belə mədəniyyətini, adət-ənənəsini elə böyük şirkətlər formalaşdırmalıdır. Əgər bugün yəni, böyük supermarketlər bunu etmirsə, kiçik şirkətlər də adətən bu təşəbbüsü göstərməyəcəkdir. Həm də bir də böyük şirkətlərin bunu eləməsi bazarda kadrların da yaranmasına töhfə verir. Ona görə gərək birinci onlar bu təşəbbüsü göstərsin, bu barədə də onların nümayəndələri belə forumlarda danışsınlar, bu istiqamətdə kadrların marağı yaransın ki, o istiqamətdə və kiçik şirkətlərdə belə deyək, o cəlb eləməyə adam tapsın. Yəni, bu biraz infrastruktur məsələsidir də hardasa. Amma yəni, hələ ki, belə xaotik formada da olsa, kiçik orta bizneslər də, iri şirkətlərdə nəsə eləməyə çalışır bu mövzuda. Təşəkkür edirəm. Xəqan bəyə Məhəmməd İbadlı sual verir. Topladığınız dataların düzgünlüyünü və etibarlığını necə təmin edirsiniz? Əslində, bayaqlar mən bu sualı AI ilə bağlı olanda vermişdim. Ümumiyyətlə, istəsəniz qısa cavab verə bilərsiniz. Həmçinin bu dataları biznes proseslərinizdə istifadə edərkən qarşılaşdığınız ən böyük çətinliklər hansılardır və bu çətinlikləri aradan qaldırmaq üçün hansı strategiyaları həyata keçirirsiniz? Çox yaxşı sualdır. Düzgünlük məsələsinə gələndə deyim ki, ümumiyyətlə, machine learning texnologiyaları, özü də dataları biz onlara train eləyəndə o dataları, o texnologiyalar özləri də həmin o kolumların, o x-lərin nə qədər nəticə ilə əlaqəli olub-olması ilə bağlı bir rate verir bizə. O, sıfırla bir arasında olan bir rate-dir. Məsələn, tutaq ki, şərti deyirəm, biz satışı deyəndə ki, temperatur da daxil eləyəndə və satış istəyəndə, o bizə deyir ki, məsələn, 0.4-dür bu.
Yəni temperaturun satışla əlaqəsi 0.4-dür. Biz artıq qərar verib bunu istifadə eləyə bilməyik, amma normalda data elmi ilə məşğul olanlar bilir ki, 8.5-dən falandan yuxarı olmayan datalara çox da diqqət eləmirlər. Ona R dəyəri deyirlər. Yəni, bu gün vacib deyil burada o qədər texnoloji üçün, amma yəni o yəni düzgün olub olmadığını ondan yoxlayırıq zaten. Yəni ki belə çünki biz bir növ anlayırıq ki, həmin kolum, həmin X ona nə qədər təsir. Elə X-lər var ki, bizim üçün vacibdir, amma ki, ora baxırıq ki, bu satışa təsir eləməyən faktordur. Bu belə, bir də nə idi? Çətinlik, hansı çətinliklərlə? Bilirsiniz necədir? Burada bizim datanı toplayanda bir çətinliyimiz var. Orada bir texnoloji həllər veririk. Hər şirkətə görə, hər vəziyyətə görə dəyişir. Onu istifadə eləməsində də bizim yenə də know-how-umuz, işimiz, yaradıcılığımız işə girir. Amma hansı çətinliklərlə üzləşmişik? Məsələn, biz onun tətbiqində bəzən məsələn şeylər yaşayırıq. Məsələn, bir collection bir şirkətdə biz indi iş aparırıq. Orada onlar pul yığmaqla məşğuldurlar. Yəni o müştəri borclarını yığmaqla məşğuldurlar. Məsələn, biz orada bir alqoritm qoymuşuq. Məsələn, adama bir zəhvrub deyirlər ki, pulu ver. Verməyəndə 3 gündən sonra SMS gedir. 4 gündən sonra bir də zəhvrub belə bir şey. Və orada məsələn, bizim də gözləmədiyimiz bir şey oldu. Deməli, 2 aylıq proyektdən sonra gördük ki, bəzi adamlardan yaxşı pul ala bilmişik, bəzilərindən ala bilməmişik. Ala bilmədiyimiz müştəriləri analiz elədik, onlara toxunuş nöqtələrini. Gördük ki, ala bildiklərimizlə onun arasında bir dənə fərq var ki, saat elə bir biz adama deyirik ki, pulu ver. Sonra bir dəfə zəhvrub pulu ver, deyir, verəcəm. Üçüncü ya da dördüncü toxunuşlar gecə saat 10-da olmalıdır. O gecə saat 10-da ona SMS atanda onun ödəmə belə deyək də sayları artır. Mən də bilmirəm niyədir bu. Yəni belə ümumilikdə analiz eləyə bilərəm, amma yəni belə çətinliklərlə üzləşmişik və onları bu cürdə həll eləmişik. Məsələn, başlamışıq artıq 4-cü toxunuşları gecə SMS atmağa məsəl üçün də ya da WhatsApp. Biz daha çox WhatsApp atırıq. Müəllim çox düz dedi. Biz SMS oxuyan olmadığı üçün biz belə deyək də WhatsApp-lar atırıq. WhatsApp-lar daha belə deyək də oxunaqlı olur, həm də geri dönə bilirlər. Və ondan belə həll eləmişik. SMS oxuyan bir dənə mən qalmışam deyəsən. Təşəkkür edirəm, çox sağ olun. Mərd Başara Fərid Əfəndi sual verir. Azərbaycanda bir çox şirkətlərin qarşısında qoyulan tələb odur ki, onlar datalarını Azərbaycanda yerləşən serverlərdə yerləşdirsinlər, lokal serverlərdə. Lakin bir çox third party vendorlar və platformalar xarici şirkətlərdir və onlar öz müştərilərinin datalarını xarici cloudlarda saxlayır. Bu halda vendorlardan, platformalardan istifadə edib biznesi inkişaf etdirmək üçün şirkət necə balanslaşmış çıxış yolu tapa bilər? Mərd bəy, siz cavab vermədən əvvəl bizim də həssas yerimizdir. Mən cavab verə bilərəm Fərid bəyə bundan bağlı. Azərbaycanda qoyulan o şərtin əsası əslində o dediyim həssas məlumatlar üçündür, sensitive datalardır. Onlar lokal datalarda saxlanılmalıdır və audit olunan datalarda onlardır. Əgər həssas məlumatlar ölkədən kənara çıxmırsa, arxitekturanın, serverlərin xaricdə olmağında heç bir problem olmaya bilər. Mərd bəy, cavab verə bilərsiniz. Çok güzel cevap verdin zaten aslında. Bu arada bu sadece Azerbaycan'a özgü bir durum değil. Dünyanın pek çok ülkesinde ülkeler kendi verilerini, kendi vatandaşlarının önemli ve değerli verilerini koruyabilmek için çeşitli önlemler almaya çalışıyorlar. Bunu yapabilmek çok zor. Çünkü aslında biz bir taraftan regülasyonlar vasıtasıyla bunu yaparken kişilerin kendisi gönüllü olarak kendi verilerini bütün detaylarıyla zaten sosyal mecralarda paylaşıyorlar. Yani biz mesela müşterilerimizin isimlerini, cep telefon numaralarını, e-mail adreslerini saklı tutmak zorundayız. Onların kişisel verileri olarak. Ama sizler LinkedIn'e giriyorsunuz, isminizi veriyorsunuz, telefon numaranızı veriyorsunuz, e-mailinizi veriyorsunuz. Bütün geçmiş iş bilgilerinizi veriyorsunuz ve bunu gönüllü olarak yapıyorsunuz. Ve bu veriler dünyanın her tarafında dolaşıyor. O yüzden çok çetin bir iş ama yine de biz şirketler olarak bu regülasyonlara uymak ve bu verileri tutmak zorundayız. Bir önceki soruya da çok güzel bir soru vardı orada. Datayı nasıl topluyorsunuz? Sizə yenə də elə bir səhvdə gəlib, bəli, çıxışınıza bildirdiniz ki, ayın hansı günü saatı, hansı kanal, reklam verilməsinin tapıb bildirilməsi, ən önəmli bunu necə tapırsınız? Günel İmamova sual veribdir. Hansı analitik tools istifadə edirsiniz? Azərbaycan bazarında AI-dan istifadə edirsinizmi və ən böyük hansı mübahisələrlə üzləşirsiniz? Çox gözəl.
Bəli. Bütün həyatımı soracağım. Bütün həyatımı anlatmam gerekecek şimdi. Ama kısaltmaya çalışayım, kısaca ifade etmeye çalışayım. Telekomünikasyon işi çok enteresan bir iş. Neden enteresan? Siz yemek yiyorsunuz günün belli saatlerinde, televizyon izliyorsunuz günün belli saatlerinde, çay içiyorsunuz günün belli saatlerinde. Ama iş buna geldiği zaman bunun saati yok. Her gün, her an, her dakika, her yerde bunu yanınızda olmasını istiyorsunuz. Gece uykunuzdan uyanıyorsunuz, bir bardak su içiyorsunuz susadığınız için, hop eliniz telefona gidiyor. Telefonu açıyorsunuz, bir şeylere bakmaya başlıyorsunuz. Bu tam bir evlilik ilişkisi. Ve bütün evlilik ilişkilerinde olduğu gibi, uzun vadeli ilişkilerde olduğu gibi çok emek gerektiriyor. Yani diyorlar ya one night stand, yani bu one night stand değil. Gittim, çayı aldım, içtim, bitti, tamam, bir sonrakine bakarım değil. Her an, o yüzden sorumluluğu çok büyük, büyük bir beklenti içerisinde müşteri bizden. Ve bu kadar iç içe yaşadığımız için zaman zaman zorluklar, problemler de yaşıyoruz. Ben eşimle, kız arkadaşımla, yoldaşımla problem yaşamıyorum diyen var mı? Mümkün değil. 24 saat bir aradaysanız zaman zaman problemler de yaşamanız çok normal. Şimdi gelelim, bunu nasıl yönetiyoruz? Birinci kısım datayı toplamak, datanın doğruluğundan emin olmak. Ama datayı toplamak yetmiyor. Datayı topladıktan sonra esas kısım datanın işlenmesi kısmı. Datanın işlenip karar verilebilecek bir seviyeye getirilmesi gerekiyor. Burada şöyle bir zorluk var. Yaklaşık 5 milyon müşteriden bahsediyoruz. 5 milyon müşteri her ay, her gün, her dakika veri üretiyorlar. Farklı lokasyonlarda. Bunların bir kısmı Bakü'de, bir kısmı Region'da, bir kısmı belki Fransa'da, Paris'te. Dünyanın herhangi bir yerinde veri üretiyorlar. Bizimle çok farklı kanallardan temasa geçiyorlar. Az evvel bir soru vardı. Bu işte yıllar önce data işleri Avrupa'da başladı, dünyada başladı. Bizde nasıl? Başladı ama başladığından beri kanallar o kadar çeşitlendi ki, teknolojiler o kadar çeşitlendi ki, o günle bugün arasında çok büyük fark var. Dolayısıyla bu bir journey, bu bir seyahat, yolculuk. Bu yolculuğu yönetebilmek lazım. Bütün bu kanallar üzerinden toplanan veriler, yani basit örnek vereyim, siz, bizim bir müşterimiz bir dealer'ımıza gidebilir. Dealer da bir şey isteyebilir, yapmak isteyebilir, yapamaz. Şikayet etmek için çağrı merkezini arar. Çağrı merkezine şikayet eder. Sonra telefonu kapatır. Sosyal medyada, mesela Twitter'da bir olumsuz görüş paylaşır. Bizim bunu takip edebilmemiz lazım. Ama çağrı merkezimize yüz binlerce çağrı geliyor. Dealer'larımız Azerbaycan'ın herhangi bir yerinde, bir yerde iş görüyor. Sosyal mecralarda milyonlarca insanı nasıl takip edeceğiz? İşte burada teknoloji devreye giriyor. Biz burada farklı teknolojilerle bu verileri bir araya getirmeye çalışıyoruz. Aynı zamanda da müşterinin gizliliğini koruyarak. Sonra bundan anlamlı veriler çıkarmaya çalışıyoruz. Bunun üzerine karar vermeye çalışıyoruz. Verdiğimiz kararlarla da aksiyonlar üretmeye çalışıyoruz. Ve gelmek istediğimiz nokta şu. Bazı senaryolarda bu noktadayız, bazı senaryolarda değiliz. Yani aslında framework şu. Yıllar evvel, yani birkaç yıl evvel IMD Business School'da bir eğitime dahil olmuştum. Digital Transformation diye, Lozan'da. Orada bir framework anlatmışlardı. İşte bu hyper awareness, yani aslında datayı sinir uçları gibi, parmak uçları gibi kullanıp her kanalda müşterilerle ilgili ne olduğunu bilebilmek, takip edebilmek. İkincisi informed decision making. Bilgiyi alıp bununla ilgili hızlı karar verebilmek. Üçüncüsü de fast execution, yani süratli icraya girebilmek. Bu üçünü yapabilmek.
Bu üçünü hızlı yapabilmeniz için bu süreci otomatikleştirmeniz gerekiyor. Yani insan eli değmeden bu sürecin işlemesi gerekiyor. Burada farklı modeller ve senaryolar çalışıyor. Siz farklı tool'lar vasıtasıyla senaryoları tanımlıyorsunuz. Bu durum olursa ne olacak? Müşteri çağrı merkezini aradı. Şikayet etti. Şikayeti çözülmedi. Bir daha aradı, bir daha şikayet etti. Sosyal medyaya negatif bir yorum yazdı. Hatta belki de rakibin çağrı merkezini aradı. Ne olabilir sizce? Gitti gidiyor. Hanım bizi boşamak üzere, bir şey yapmamız lazım. Eve elimizde çiçekle mi gideceğiz? Hediye mi alacağız? Bir şey yapmamız lazım. Problemi çözmemiz lazım. Bu tür tanımlanmış yüzlerce senaryo var telekomünikasyon endüstrisinde. Ve bu senaryoların karşısında yapılacak aksiyonlar da otomatik olarak müşteriye gidebiliyor teknoloji vasıtasıyla. Bizim işi getirmek istediğimiz en son nokta bu. Burada hangi tool'ları kullanıyorsunuz derseniz app üzerinde farklı tool'lar var. Çağrı merkezi üzerinde bütün çağrıların dijitalleştirilip onların dijital olarak aranıp raporlanıp onlara karşı aksiyonlar oluşturulması var. Vesaire vesaire. Yani her kanalda farklı tool'lar kullanılıyor ama onlara ayrıca girmek lazım. Teşekkür ederim, çok sağ olun. Bizim son 10-12 dakikamızı kalıbdır. Ona göre sürətli keçəcəyik biraz üstündən. Günel Hanım sual verir Xəqani Bey'e. Azərbaycan bazarında məlumatların toplanması üçün hansı strategiyalar və texnologiyalar istifadə olunur? Bundan danışırdınız əslində. İstəyirsinizsə qısa bir cavab verək. Bu şirkətə görə, mövzuya görə, məlumata görə dəyişən bir şeydir. Hər şirkətdə və hər mövzuda, hətta şirkətin özündə belə 5-6 metoddan istifadə olunur. Yəni, direkt birini demək biraz düz olmaz. Təşəkkür edirəm, çox sağ olun. Günel xanım, mənə ünvanlayan sualı var. Azərbaycan marketoloqları üçün müştəri davranışlarında mövcud yeni trendlər nələrdir? Mən son 4 ilə yaxındır ki, artıq ödəniş sistemlərindəyəm və marketinqdə sadəcə şirkət daxilində məşğul oluram. Ancaq ən azından öz sahəmlə bağlı olan trendlərdən danışa bilərəm ki, son illərdə 3-4 il ərzində və artıq lisensiya və s. tərəfdən də gələn qanunları və görürsünüz ki, artıq nağd ödənişlərin azalması və nağdsız ödənişlərin artımı ilə bağlı daha çox innovativ məhsullara fokuslanıbdır elə istehlakçılarda. Yəqin ki, hər birini istifadə edirsiniz, Apple Pay, Google Pay, mobil walletlardan istifadə və s. Ona görə biraz daha çox innovativdir və mən əslində elə marketinqdə olduğum vaxtlarda da həmişə ölçülə bilən marketinq tool-larından istifadə eləməyə hər zaman tövsiyə edirdim və çalışırdım ki, ölçülə bilən olsun. Elə özümün də gözüm zəifdir, ona görə çox da brand wall-lar, o çöl reklamları, küçə reklamları onunla bağlı çox da həvəsli deyiləm və ölçülə bilən hesab edilmədiyi üçün də biraz heç də tövsiyə etdiyim bir reklamlar deyil. Ona görə də elə trendlər innovasiyanı, sosial medyanı, digital marketingi daha çox istifadə etməyi tövsiyə edir. Təşəkkür edirəm. Suallar var idi. Sadəcə məndə burada bağlantı var. Bağlantı kəsildi. Mənə dəstək olsanız sevinərəm, təşkilatçılar. Bir də buna bir əlavə eləyim. O texniki məsələ. Bəli, buyurun. Müştəri davranışları məsələsi mütləq sektorlara görə dəyişir. Hər sektorda o müştərinin davranışı məsələsi var. Amma bayaq Orxan bəyin çıxışında qeyd elədiyi məsələlər var idi ki, BMT-nin qeyd elədiyi o vacib olan mövzular var ki, bu mövzularda ciddi bir kontent var hal-hazırda sosial medyalarda və bu təbii ki, təsirsiz ötüşmür. Xüsusilə də istər rəy liderləri olsun, istər digər şirkətlər olsun, bu mövzuda olan keçirilən layihələr, edilən işlər o mövzuları diqqəti artırır. Misal üçün, elə götürək, məsələn, sağlamlıq mövzusu. Dünənə kimi bəlkə də biz o qədər da fikir vermirdik qidalanmamızın nə qədər sağlam olduğuna, nə istəyirdik, alırdıq, yiyirdik falan. Amma bugün, nə bilim, şokoladın daha təbiisi, çipsinin daha təbiisi və s. Adicə, mən özüm fikir verirəm ki, məsələn, qablaşdırmalara baxanda hansı daha belə ekoloji görsənirsə, onu almaq istəyirəm. Bu da düşünürəm ki, hərəmizə bir indi orada mövzular çoxdur, hər birimiz o mövzuların hamısına həssas ola bilmərik təbii ki. Hər kəs üçün 2-3 xüsusi həssas olduğu mövzu var və o da təbii ki, bizim o alışlarımızda öz təsirini göstərir. Bu da yenə də emosional faktorlardır. Təşəkkür edirəm, çox sağ olun. Növbəti suallardan ən azından xatırladığımı deyəcəm. Mərt bəyə sual var idi ki, qlobal təcrübənizdə data proseslərini necə idarə edirdiniz və bir saniyə.
saniyə, daha dəqiq oxuyacağım. Qlobal təcrübənizdə data və istehlakçı davranışı ilə bağlı rastlaşdığınız, istifadə etdiyiniz hansı məsələlər var ki, hazırda bizim ölkədə tətbiq olunmur və ya tətbiqi mümkün deyil? Nihat Mahmudlu soruşur Mərt bəyə. Tətbiqi mümkün olmayan çox fazla bir şey görmüyorum ben. Sonuçta teknolojilerin, proseslerin kullanımı insanlarla alakalı. Birinci konu insan. Bizlerin pazarlamacılar olarak, yani meslektaşlar olarak, bu burada oturan herkes meslektaş. Aynı işi yapıyoruz. Bu konulara göstereceği dikkat, kendini eğitmesi çok önemli. Burada çok önemli bir engel var. Growth mindset dediğimiz bir kavram var. İnsanların kendilerini sürekli geliştirmesi ve eksikliklerini kabul etmesiyle ilgili bir kavram. Hepimizde bu yok. Teknolojiler o kadar hızlı gelişiyor ki pek çok zaman, başta da C-level'lar, yani en yukarıdaki yöneticilerde en çok görülüyor bu. İğneyi kendimize batıralım. Biliyormuş gibi yapıyoruz. Ama bilmemizin imkanı yok. Çünkü çok hızlı gelişiyor bütün teknolojiler. Ve pek çoğumuz reverse mentoring'e ihtiyaç duyuyoruz. Yani eskiden yaşlılar gençlere mentorluk, yol göstericilik yapardı. Şimdi biz gençlerle konuşup onlardan yol göstericilik alıyoruz. Çünkü birçok sosyal medya kanalını veya yeni ortaya çıkan app'leri ben ancak onlarla takip edebiliyorum. Çocuğumdan öğrendiğim çok şey var. Bu hızla değişen bir dünyada en önemli olan şey growth mindset. Bizim kafamızı, zihnimizi açık tutup bunları öğrenmeye odaklanmamız. Öğrendikten sonra da uygulamaya odaklanmamız. Ama Azerbaycan'da yapamayacağımız hiçbir şey yok. Təşəkkür edirəm. Məlahət Əsədova Mərt bəy sizə sual verir. Reklam kommunikasiyanızı hansı istiqamətdə etmək üçün seçim meyarınız nədir? Hansı reklam kommunikasiyası daha çox satış verib? Bunun datasını çıxara, yenidən istifadə etməklə bağlı təcrübənizi paylaşmanızı rica edərdim. Hani meşhur bir laf vardır. Pazarlama bütçemin yarısını boşa harcadığını biliyorum ama hangi yarısını olduğunu bilmiyorum diye. Biraz öyle bir soru oldu. Bir kere bu sorunun cevabı segmentlere göre değişiyor. Ama conversion rate veya satışa dönme oranını da hesaplarken aynı zamanda bir de maliyet unsuru. Tamam gidiyoruz. Tamam biz gidiyoruz. Bir de maliyet unsuru var. Yani conversion rate yüksek ama bunun için ne kadar para harcıyorum konusu var. Bunun da bütçeyle dengelenmesi lazım. Benim tecrübem şu, özellikle bizim kültürlerimizde, yani Türk kültürü, Azerbaycan kültüründe yüz yüze münasebet, dokunmak çok çok kıymetli. Belki de ilk başlanacak nokta aslında en az teknolojikmiş gibi gözüken, en eskiymiş gibi gözüken ama bizim müşteriyle yüz yüze geldiğimiz o alanlar. Bunlar bizim için mağazalar örneğin. Bunlar tam yüz yüze gelmesek, telefonda gelsek de çağrı merkezleri. Buralarda aslında müşteri bizimle ilgili bütün fikrini oluşturuyor ve kararlarını veriyor. Bu birincisi. İkincisi, çok yakın bir zamanda hizmet satan, telekomünikasyon gibi, bankacılık gibi bir ürün satmayan, yani elle tutulur bir ürün satmayan hemen bütün markalar için marka eşittir aplikasyon olacak. Marka eşittir aplikasyon. Şu anda pek çok Avrupa ülkesinde böyle, Türkiye'de de böyle. Ben Türkiye'de en son ne zaman banka şubesine gittiğimi hatırlamıyorum. Çalıştığım banka benim için eşittir aplikasyon. Bu telekomünikasyon şirketleri için de geçerli olacak. Hatta aslında çoğunlukla Trendyol için de bu geçerli. Tamam, ürünün geç ulaştı, erken ulaştı gibi fiziksel bir noktası var ama çoğunlukla orada yaşadığınız tecrübe markayla olan ilgili deneyiminizi belirliyor. Buna hazır olmak lazım ve orada müşteriyi doğru şekilde yakalamak lazım. Yani önce para ödemediğimiz ama kendi kanallarımızda nasıl hizmet veriyoruz ve müşterimize nasıl daha iyi satış yapabiliriz, bunun bir çözmemiz lazım. Onların her biri iletişim kanalı. Çalışanlarımızın her biri iletişim kanalı. Mesela bunu değerlendiriyor muyuz? Bizim yüzlerce çalışanımız var, 1000'den biraz aşağıda. Oradaki insanların bizimle ilgili ne konuştuğunu, ne söylediğini kendi markamızla ilgili yönetebiliyor muyuz? Buralar. Ondan sonra da gelelim. Tabii bu bir mix meselesi. Bu bir sepet yönetimi meselesi.
bütçeyle hit rate'i buluşturmak lazım ama size çok katılıyorum. Dijital ölçülebilirliği itibariyle şimdi de yakın zamanda da en öne çıkan kanal olacak. Ama hala bizim gibi ülkelerde televizyon başında saatler geçiren ülkelerde sakın düşünmeyin ki televizyon önemli değil. Televizyon hala çok çok önemli. Təşəkkür edirəm. Son iki sualımız qalıb və 3-4 dəqiqə vaxtımız qalıb. Oxunmamış sual qalsın istəmirəm. Ona görə Mərt bəy və Xəqan bəy son iki sual sizlərədir. Mərt bəy sizə sualdır. Data xeyirlidirmi? İstehlakçılar nə üçün ən sadə datalarını belə bölüşməkdən çəkinirlər? Tüketicilər nədən kəndi verilərini paylaşmaqdan çəkiniyorlar? Tüketicilər nədən kəndi datalarını paylaşmaqdan çəkiniyorlar? İşte bazen çəkiniyorlar, bazen çəkinmiyorlar. Biraz evvel örneğini verdim. Kendisiyle ilgili tüm detaylarını, hatta relationship detayını bile, hani complicated, çok özel bir data değil mi bu yani? Yani complicated in a relationship, open relationship, bayağı yani detaylı bir malumat ama bunları paylaşabiliyorlar. Diğer taraftan da insanların korkuları var. Dünyada kişisel verilerin, kişilerin hayatıyla ilgili negatif anlamda kullanılabileceği, hatta bazı yerlerde kişilerin devletlerle olan ilişkilerinde de negatif etkiler oluşturabileceği konusunda endişeler var. Bu endişeler haklı ve regülasyon bunu yakalamaya çalışıyor, hukuk bunu yakalamaya çalışıyor ama bütün teknolojilerde hep de facto durumlar oluşur. Önce durum oluşur, sonra hukuk bunu yakalamaya çalışır, sonra tekrar o durum oluşur. Şu anda böyle bir kaçma kovalamaca durumu devam ediyor. Təşəkkür edirəm. Bir də bundan, buna əlavə olaraq mən də bir fikir səsləndirmək istəyirəm. Əslində, istehlakçılar öz məlumatlarını verməkdən çəkinmirlər. Sadəcə, bizneslər doğru sualı vermirlər ki, onlar datanı, istədikləri datanı əldə eləyə bilmirlər. Ona görə biz əslində öz müzakirəmizdə danışmışdıq bundan detallı ki, şirkət əməkdaşlarını necə treyning eləmək lazımdır, necə təlimləndirmək lazımdır ki, bu sorğular keçiriləndə istehlakçını yormasınlar və qısa və konkret bir şəkildə öz suallarını versinlər və biznes öz almaq istədiyi bütün dataları ala bilsin. Son sual olacaqdır. Natiq Həsənzadə tərəfindən Xəqani bəy sizə verilir. Məlumatların məxfiliyi və etik istifadəsi ilə bağlı hansı tədbirləri görürsünüz? Çox yaxşı sualdır. Ümumiyyətlə, məlumatların, burada iki belə yanaşma deyim. Əlbəttə ki, biz insanlara, tutaq ki, hansısa bir SMS göndəririksə, hansısa bir məhsulla bağlı ya da datalarını istifadə ediriksə, onların bununla bağlı icazələri olmalıdır. İlk növbədə bu qanun vericiliyə ziddir, ikinci növbədə etik qaydalara ziddir, üçüncü növbədə nə bilim, bütün kitaba ziddir, hər şeyə ziddir də insanın istəmədiyi məlumatlarını, istəmədiyi tərəflərdə istifadə edilməsi. Ona görə biz, məsələn, hal-hazırda elə yadıma düşmüşkən deyim, məsələn, elə yer var, biz orada belə SMS-lə, WhatsApp-la paslaşmalar edirik prosesləri və orada hər kəsin WhatsApp, o ilkin növbədə WhatsApp-ın nömrəsini yazmasını və məhz bununla bağlı bilgi almaq istəyirəm bağlı, belə deyək də, razılığını alırıq. Amma işin digər tərəfində deyim ki, təəssüflər olsun ki, bu dünyada, hətta Azərbaycanda da dünyada, indi Azərbaycanda data çoxdan inkişaf eləməyib, çox da belə riayət olunan, etik normaların tam da riayət olunduğu alan deyil. Niyə? Çünki burada çox ciddi, belə deyək də, dataların çox ciddi maliyyət, belə deyək də, maliyyət, yəni gücdür, çox ciddi gücdür və bu gücdən istifadə eləmək üçün bəzən icazəsi alınmamış datalardan istifadə olunur şirkətlər tərəfindən. Bu, amma bu datalar, belə deyək də, interfeysdə müştəriyə təqdim olunan datalar deyil, daha arxada emal olunan datalardır, daha arxada. Məsələn, siz hansısa mağazaya girəndə, orada mağazada hansısa video müşahidə olanda sizə yazır ki, müzə müşahidə var. Amma siz bilirsiniz ki, bəzi indi yerlərə aiddir, hər yana aid deyil. Həmən datalardan, tutaq ki, mağazaya neçə nəfər gəldiyini sayır, oğlandır yoxsa qızını sayır və s. Buna görə sizdən icazə almırlar ki, bax sizi sayırıq, ha, biləsiniz. Sadəcə video müşahidənin olduğunu sayırlar. Və yaxud da biz bir yerdə bir proyekt eləmişdik, orada deməli işçi giriş-çıxış törnə olu həddən artıq çox idi, 150% idi. Biz onu aşağı salmaq üçün
paternləri tapmışdıq. O paternlərdən biri buydu ki, məsələn, əgər adam tutaq ki, rayondan gələndirsə və birinci iş yerimiz biz isə, o bizdə az qalır. Ona görə onu götürməmək lazımdır da, belə deyək. Onun rayon və ya da şey orada vardı. Valideyni ilə intervyuyə gəlibsə götürməmək lazımdır. O valideyni ilə intervyuyə gəlməmə datasını biz yığırdıq da ordakı mühafizəçinin sayəsində. Amma biz ona demirdik ki, biz o datanı yığırıq, səndən xəbərin olsun. Çünki bu datalar tam da emalı və arxada istifadə olunan tərəfdən tam da sorğulanmır. Amma müştəriyə çıxan tərəfdən 100% ki, sorğulanmalıdır, etik istifadə olunmalıdır. 100% bu belədir. Məsəl üçün, üzr istəyirəm, bir dəqiqədir. Məsəl üçün, bununla bağlı hər ay demək olar ki, bu sosial şəbəkə, məhsul sosial şəbəkələrin SEO-larını Amerikada senatlığa çağırırlar, söhbət elə. Hər ay siz baxsanız, hər ay bunun söhbəti gedir orada. Çünki çox vacib datalar var əllərində və onların istifadə edib etmək. Orada Markın bir məhkəməsində dediyi çox maraqlı bir söz var idi. O deyirdi ki, bəli, mən məqsədli bu dataları götürürəm və istifadə edirəm və mənim başqa variantım da yoxdur. Orada o çox gözəl bir izah vermişdi ki, mən 100 minlərcə kontent istehsal olunur. Mən bu 100 minlərcə kontentin kimə, hansı saatda çıxmasını öyrənməsəm, bu datanı yığmasam, mənim sosial şəbəkəm maraqsız olacaq. Mən məhz buna görə məcburam bunu eləyim. Yəni, demək istədim odur ki, data həyati əhəmiyyət cəlb elədiyinə görə onun bəzən istifadəsi o qədər də nəzarət edilmədən baş verə bilir. Amma əlbəttə ki, dediyim kimi, üçüncü tərəfə satmaq, ya da digər məsələdə eləmək əlbəttə ki, olmaz, etik deyil, qanunu deyil, nə bilim, heç bir halal deyil, və s. də belə. Təşəkkür edirəm. Mən demişdim, oxumamış sual qalmasın. Son anda bir dənə sual qaldı. Ümumidir deyə mən tez cavablayacağam bunu. Süphan Hüseynov yazıb ki, data analizində nəticə çıxır ki, bu müştəri VIP-dir, ona özəl təkliflər eləyir. Müştəri bir müddət sonra artıq alış-veriş etmir. Sizcə VIP müştəri statusu müştəridən alınmalıdırmı? Qısaca ifadə edeyim. Birincisi, həmin datadan çıxan nəticəni nəyə əsasən qərar verirsiniz? Bu qərar vermə anı çox önəmlidir. Bəlkə patternları düzgün qoymaq lazımdır oradakı növbəti dəfələr. Də bir digər tərəfdən isə necə bir təkliflər edilir ki, müştəri saxlanılsın? Bax, Mərt bəy müştərinin inteqrasiya edilməsində, qəbul edilməsində və onun saxlanılması ilə bağlı çox geniş əslində danışdı ki, onu saxlamaq üçün nələr edilir, niyə evdən gedir, o dəqiqə qaytarmaq lazımdır. Bunu bir relationship məntiqi ilə əslində izah eləməyə çalışdı. Ona görə bəlkə müştəriyə düzgün onu maraqlandıra biləcək bir individual bir təklif vermirsiniz. Amma müştəridən VIP statusu alınması ümumiyyətlə tövsiyə edilən bir strategiya deyil. Bu müştərini daha da neqativ və brend haqqında daha pis fikirlər səsləndirə bilməyinə gətirib çıxarda bilər. Çox təşəkkür edirəm dəyərli spikerlərimizə. Çox sağ olun. Sona qədər qalıb bizi dinlədiyiniz üçün də təşəkkür edirəm. Aha, ümid edirəm ki, çox faydalı oldu sizə. Mənim üçün şəxsən çox faydalı oldu dəyərli spikerlərin bu sualların hamısına cavab verməyi. Təşəkkür edirəm. Heç ara getmirik. Bizim hələ ikinci, üçüncü panelimiz və çox maraqlı keynote spikerlərimiz var. Təşəkkürlər, sağ olun. Təşəkkür edirik, gəlin moderator və spikerlərimizi alqışlarla bir təşəkkürümüzü çatdıraq. Daha gürültülü edək, xahiş edirik. Və fasilə zamanı çəkdiyiniz şəkilləri MMF 2024, həmçinin Milli Marketing Forumu 2024 taşlıqları ilə paylaşmağınızı da sizdən xahiş edirik. Və hazırda biz nahar fasiləsini ayrılırıq, 14:00-da hər birinizi yenidən burada gözləyəcəyik.